Hansı futbolçu birbaşa yayımda canlı əfsanə Kamran Ağayevə meydan oxuyacaq? Birazdan. İncə Səhərin studiyası idman zalına çevrilərsə, qonaqlar nə ilə üzləşərlər? Birazdan. Sabahınız xeyirli olsun, gününüz uğurlu olsun. Xoş gördük əziz tamaşaçılar, İncə Səhərdə izləyən tamaşaçılar, Xəzər TV-yə baxan gözəl tamaşaçılar, bu günlərdə maraqlı qonaqlarla sizin evinizdə qonağıq. Bu günləri çox şükür ki, Arzuxan qardaşımız bizimlədir. Artıq səhətinə qovuşdu. Biz izləyən tamaşaçıları ürəkdən salamlayırıq. Şükürlər olsun, hə, sağlamama qayıtmışam. Mən səhət edirəm, dünənləri o qədər biz mesaj almışıq ki, sənin ətrafında olan dostlar, yəni bizi qoyuram qırağa, sənin ətrafında olan dostlar
bizler təsəvvür nə qədər mesaj yazıblar ki, Arusana nə olur? Mən burada demişəm ki, Arusana zəhərlənibdir. Mənə təsəvvürlə o qədər adam zəng vurdu ki, dedim, nədən zəhərlənibdir? Dedi, yığırıq götürmür. Dedim, qardaş, zəhərlənibdir, amma indi səhhəti yaxşıdır, indi sistem zad edir, uzanıb da. Mən onu vurgulamaq istəyirdim ki, narahat olan bütün analar, bacılar, bizim yaxın dostlarımız, hamısı dəyəri minnətlarımızı bildiririk. Var olun, narahat olmuşsunuz, hər şey yaxşıdır, şükür Allaha. Çox şükür Allaha. Lütfi ana da narahat idi səndə. Bilirəm, baxırdım Lütfi anaya. Soruşurdu ki, sən ana, ana, salam. Allah can sağlayırsın anamıza. Salam, nə gözəl mahnı idi oxudu. Hə, hə, təzə mahnı idi belə. Sevmişik birini. Biz də sevmişik sizi. Bəli. Hə, ana, sizi sevmişik. Necəsiz, nətərsiz, yaxşısınız. Şükür, bala. Arzu xanım, çox xoş gəlmişsən. O, necə deyərlər, Allah sənə can sağlığı versin, özümü qoru, bir də xəstələnmə. Özün bilirsən ki, hal-hazırda virus gəzir, bu dəqiqə xəstəlik çox yayılır. Nə qədər ki, Salih xanım gəlməyib, sultanların sultanı. Yox, sabahların sultanı. Sabahların sultanı, yox. Mən sultanların sultanı dedim, Salih xanım sabahların sultanı. Sultanların sultanı mən deyirəm. Çox sağ olun, Allah kömək olsun, bəli. Bu günlərdə balqabaq görürəm. Gözüm, balqabaq sizi çox narahat eləyir. Yox, yox, xoşum gəlir. Yox, artıq öyrəşmişik. Ay, sağ olun. Artıq balqabağa öyrəşmişik. Bu həftəmiz balqabağa həsr eləyəcəyik. Nəyə görə? Başqa bir sürprizimiz də olacaq. Amma balqabaq elə bir şeydir ki, onu alırsan, kəsirsən, qalır da, qalmasın, israfçılıq olmasın deyə. Bugün mən dedim səhərdir, həm şirniyyat günümüzdür. Balqabaqdan bir yaxşı alladi eləyim. Çox daxlı olur. Yer, uşaqlar da yiyir, böyüklər də xoşlayır, səhərdə yemək yaxşıdır, sinəyə xeyirdir. Ona görə bugün bir balqabaqlı alladi eləyir. Eli adımlar. Təşəkkür edirəm. Sabahların sevimli xalımı, sabahların olsun. Sabahınız xeyir olsun, xoş gördük sizi. Gördüm, baxan yoxdur, mən axtaran yoxdur. Dedim, qoy özüm gedim, demirəm, aydadır. Ansan xoş gəlmişsən. Xoş günüzə gələk, şükür Allaha. Yaxşıdır hər şey. Bir şükür Allaha. Həmiz sağalmısan, ya yox. Həmiz yox, biraz özkürək qalıb, amma keçər inşallah. Hə, inşallah, kədə keçər. Səni qorxu-boru qaçırsın. Dün anları boğurdunuz, dedim, bu günləri o boğmağı biraz da möhkəmləndirəsiniz, vapşə ölüb eləyərəm, qoçum gəlin bura. Allah həməsin, sənsiz bir günümüz olmasın, aycaq. Sizsiz, ümumiyyətlə, sizsiz bir günümüz olmasın. Çox-çox təşəkkür edirəm. Var olar. Sabah xeyir olsun, bizi izləyən hər kəsin günü uğurlu olsun inşallah. Yenə də səhərimiz açıldı incə səhərlə. Bizə baxırsınız, bizi izləyirsinizsə, bilirəm ki, bizi çox sevirsiniz, çox dəyərləndirirsiniz. Var olun, böyük sevgi ilə yenə də qarşınızdayıq. Çünki Xəzərdə sevgi çox əsaslı, çox önəmlidir. Və balqabağlı həftəmiz davam eləyir. Həm amma, bugün nə bişiririk? Uşaqlarla görürdüm, danışırdım. Bəli. Gedim, gedim, görürüm mən də üstünəyim. Bilirsən, balqabaq elə bir şeydir ki, kəsib ondan istifadə edirsən, sonra qalır da. İsrafçılıq olmasın deyə mən dedim ki, bu həftə balqabaqdan lazım olan yeməklərdən, yəni bildiyimiz yeməklərdən bişirək. Hələ balqabağın kutabı qalıb, bir də qəliyəsi qalıb, üstəlik bir başqa irmıqla pişən piroku da qalıb. Onları da Allah qoysa, indi başqa vaxtlarda, yəni bu həftə birini eləyərik, gələn həftələrdə. Çünki balqabaq biri də var hələ. Deyəndə, bazarlıq eləyəndə kəsmir. Onu kəsmə, onu kəssən, deyəcəksən, bunu da bişirməliyəm. Yox, onu saxlayıram gələndə. İnşallah, gələn. Bugün istədim ki, səhərdir. Səhər-səhər indi xanımlar da hamısı oyanıb, baxırlar uşaqları üçün, ailələri üçün istəyirlərsə, alladi bişirək. Balqabaqdan alladi. Çox yaxşı olur. Həm də indi öskürək zat çoxdur deyə uşaqların sinəsi üçün yaxşıdır. Ona görə mənə lazımdır. Doşabla yedirə bilərsiniz uşaqlara, balla yedirə bilərsiniz uşaqlara. Bunu elə alladi, bəli, elə belə özünün də şirinisi olur. Özü də şirin olacaq. Amma uşaqlar sevir, dilək də çox sevir. Şokolad yağı ilə məsələn çox sevirlər. Aysa, olar, olar. Mürəbbələrin suyu ilə, o qədər deməli, ona görə mənə lazımdır bir 300 qram balqabaq, bir yumurta, yarım stakan pesok, bir stakan qatıq, bir stakan un. Çox sadə. Hər evdə bunları bir yarım çay qaşığı da çayını soda. Bunu demişdim, mən fikirləşmişdim ki, balqabağı necə eləyəcəksən, onu qatacaqsın? Balqabağı indi, yox, pişirməyəcəm. Balqabağı çorqadan keçirdik. Rəngdələyəcəyik. Bəli, rəngdələyəcəyik, ondan sonra onu bir yerdə bunlarla hazırlayıb, sonra tavada yağda qızardacaq. Çox gözəl. İnşallah ki,
hazır olandan sonra biz de dadına baxarıq. Burada bir başka sürprizimiz de... İstemiştim bugün qaliyyədə hazırlayacağım, onu eləmiştim. Yox, onun başka bir sürprizimiz var. Bunu sonra... Maşallah, maşallah. Qaliyyə yaman gəldi. Qaliyyə qalsın, sabah Allah qoysa. Çünki burada... Allah deyilə, bugün başımızı alladırma uşağı. Yox, başka bir sürprizimiz var. Ona nəsə çıxacaq. Başka sürpriz olacaq. Nəsə çıxacaq, ərzaqlarımız artıq da çoxdur. Mətbəximizdə filfil olar. Filfil o. Ve bugün çok değerli aziz qonaqlarımız var. Her zamanki kimi yine de doğmadılar, yine de seve-seve davet etmişik. Ama çoxdandır görmediklerimi göreceğim bugün, dostlarımı göreceğim. Birini ise artık illerdir ki görmürüm, doğrudan da gördüm. Aa, başlayıb fəaliyyətə, yine efirlerde de görünür. Mahnılar, söz, söhbət. Dedim ne güzel, ne yaxşı. Onun öz yeri var sənət aləmində ve özünə məxsus da öz tərzində qalıb. Heç vaxt değişmeyen bir xanımdır. Ve sevə-sevə dəvət etmək istəyirəm. Bugün müğənni Sevda Sanaliyeva qonağımızdır. Hoş gəlib Sevda, bizə səfa gətirib. Güzelsin, maşallah. Çok senin gözelliğindir, çok minnettarım. Çok hastayım. Yani hakikaten özümü hiç yaxşı hissedemirdim. Aslında yani ki ayağa durma hiç heyim yok idi. Ama ki senin verişin olduğuna göre, sana göre yani düşünmeden her dedim. Yok, hayır gelmeliyim, olmalıyım. Geldim, bəli.
Hə, bugün i̇nşallah, burada inşallah. Bayaqdan titrədirdim o salonda, bir titrədirdim. O kadar pisləşmişdim ki, ama buraya geldim, hakikaten de bu hava dəyişildi. Keçəcək her şey. İnşallah görə. İndi bir çay bilirim, amanın pişirdiyi alaydı da. Bəh, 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 bəh. Və təşəkkür edirəm, buyur. Əyləş Sevda, uzun zamandır Sevda Sənəliyevə yox idi. Onu izleyenler, YouTube səhifəsi var ki, orada çok güzel reseptleri var. Özünə məxsus şirniyyatları, yemekleri hazırlayırdı. Birini de burada inşallah, birazdan. Ona göre de izleyirdiler xanımlar zaten, ama efirlerde Sevda az-az görünürdü. Bəli. Və ne kadar vaxt oldu, bir xeyli var pandemiyadan var. Da öncə deyə. Yox, əslində pandemiyadan sonra 1-2 dəfə çıxdım. Çox az görünmüsən belə deyə. Yəni bu mənim öz seçimim idi. Heç istəmirdim əslində çıxmaq. Çünki azdan çox da məni tanıyırsan, mən tez küsənəm. Hə, bilirəm, incik. Bəli, bəli, tez incirəm, tez küsürəm, tez özümə qapanıram, tez gizlənirəm, hamıdan küsürəm. Məsələn, bir verişə çıxım, hansısa bir aparıcı biraz yüngül xətrimə dəysin orada, bir kəlmə sözü ilə xətrimə dəymək də deyil əslində. Verdiyi bir sualdır da, o məni küstürə bilir. Hə, küstürə bilir, çəkilirəm. Birinin badına deyir, inan, inan, hə, həqiqətən. O qurunun yadına yaşda yanır söhbəti. Razıyam, razıyam sənin. Amma sonra gördüm ki, o qədər mən yazıları, nə olar Sevda xanım, mənim Instagram səhifəmdə, TikTokda Sevda xanım yeni mahnılar çıxardım, Sevda xanım yeriniz görünür çıxın falan. Axır mən də yeni mahnılar da çıxartdım, efirlər də başladı. Nə gözəl. İnşallah ki, uğurlu olsun, xeyirli olsun, amin. Davamlı çox olsun. Çox minnətdarım, və bilirəm ki, eyni zamanda da Sevda çox gözəl anadır. Allah balalarını saxlasın. Sənkinlə bir yerdə övladları ilə başı qarışır, onları böyütməklə məşğuldu. İnşallah ki, arzuladığın, istədiyin kimi övlad bütün olsunlar. Analara, sənə, bütün anaların ən böyük arzusudur bu. Ona görə sənə də uğurlar arzulayırıq. Çox sağ ol, minnətdarım. İnşallah irəliyən dəqiqələrdə Sevdadan sürpriz görəcəyik və mamanın dediyi sürpriz deyəsən odur. Bax, mamama ilə iş qurarsız. Yox, ama bundan sonra qura bilərik. Bundan sonra eləyə bilərik. Əsas bugünkü gün idi. İnşallah, ne deyirəm, xeyirli uğurlu olsun demək düşür bizə də. Biz de reklam eləyərik. Sizi yeyib, yeyərik, içərik, qaçarıq. Bunu vermərik. Mən istəyirəm, növbəti qonağımı dəvət edim. Çox əziz dostumdur, dəyərlidir, doğmadır, illərin dostudur. Gəlsin, birinci səhərdə səsi, sədası gəlsin. Yaşar Yusuf gəlir bizə, xoş gəlir. Yaşar bizi izlemeye gəmin həbəsi olmasın, olmasın. Qucaqlayaq sükutu, addım səsi olmasın, olmasın. Eləyirək gedək onların heç bir kəsi olmasın. Bu sevginin tellərində yad nəfəsi olmasın. Qəlbdə işarə edək bizə ait bölgələr, arxamızca düşüb qucaqlasın bizi kölgələr. Yenə səni düşündüm, yenə duyğular üşüdü. Elə girdin qəlbimə, düşə bilsən düş indi. Çöldə bilmirəm ama ki tapayız fəslini, sənə olan bu duygular saxta deyil əslini. Mənim hislərim hislərin ən sonuncu nəslini. Dönüb dəli küləyə dillərimdə əsindi. Çöldə bilmirəm ama ki ruhda payız fəslini, sənə olan bu duygular saxta deyil əslini. Mənim hislərim hislərin ən sonuncu nəslini. Yaşar bizi izlemeye gəmin həbəsi olmasın, olmasın. Qucaqlayaq sükutu, addım səsi olmasın, olmasın. Eləyərək gedək onların heç bir kəsi olmasın.
tellerinde yaz nefesi olmasın. Gelip de işaret et bize ait bölgeler, arkamızca düşüp kucaklasın bizi gölgeler. Yine seni düşündüm, yine duygular üşüdü. Ele girdin kalbime, düşebilsen düş indi. Çölde bilmirem ama ki ruhta mayıs besledi. Selam olan bu duygular sakta değil eslidi. Benim hislerim hislerin en sonuncu neslidi. Dönüp deli küleye tellerimde esindi. Çölde bilmirem ama ki ruhta mayıs besledi. Selam olan bu duygular sakta değil eslidi. Benim hislerim hislerin öleneceğim ben şimdi. Mehmetçilerim, anam salamlıyorum size. Mehmetçilerim bir salam. Hayırlı uğurlu olsun. Sizin hayırlı uğurlu olsun demeye bugüne nesip oldu. Tebrik ediyorum. Güzelsi, her şey maşallah, her şey güzel, konaklarımız, güzel musikçilerimiz, her şey dostlarımı salamlıyorum. Böyle. Nece sen özüm nece seni? Keyfin halı necedir? Yaxşı, her şey çok güzeldi. Her şey şükürler olsun. Her zaman yaxşı olsun. Yaşar çok da olmasa benim için. Əzizsən, bilirsən bunu her zaman deyirəm. İllərə bağlı olan bir dostluq var, bir canım, güven benim var Yaşar'la. Ve eyni zamanda o sadiqlik deyilən bir termin var da. Bu sözde deyiləsi deyil. Bu əməldə göstəriləsidir ki, Yaşar bak belə dostlardandır. Canım. Ne vaxt gəlsən, hansı vaxta gəlsən, yenə də o dostluq, o səmimiyyət, o doğmalı yerindədir. Ona o qarşılıqlıdır mənim əzizim. O səndən irəli gəlir. Elə insanlar indi biraz çətindir. Bilirik ki, dost qazanmaq da çətindir, dost olmaq da çətindir. Hər şey qarşılıqlıdır. Ona görə gərək insan özü onu bacarsın ki, qarşı tərəfdə ona mən həmişə deyirəm ki, insanlardan çox şey gözləmirəm. Yəni indiki zamanda ümumiyyətlə çox şey gözləmirik. Heç olmasa göstərdiyimiz ünsiyyətin, hörmətin, diqqətin 50 deməyə bir 60-70% ala bilsək nə gözəl. Suistimal etməsinlər heç olmasa. Ən önəmlisi budur. Oğurdan da mənfəətli dostluqlar olmasın həyatımızda. Silin belə dostluqları. Heç o yalandan izləmələrdə olan dostluqları da silin. Hansı ki sizə xoş gəlmir. O insanı görmək, izləmək bilirsiniz ki sizə negativ gətirir və o insanı görəndə bilirsiniz ki bu adam sizi istəmir, amma o sizi izləyir deyə siz də onu izləmək məcburiyyətində qalırsınız. Hamımızın yaşadığı da, hamımızın başına gələnlərdir və mən özüm də son vaxtlar çoxlarını silmişəm. Həqiqətən də bilənlər bilir, görənlər. Neçə illərdir ümumiyyətlə heç kəs izləmirəm. Bu, o demək deyil, heç kəsi sevmirəm. Sadəcə olaraq biri inciyəcək, biri qalanda. Ona görə hamısını silmişəm, çünki süni insanları çox görürdüm. Əslində, yaxından tanıdığımız insanlar da axı. Oradakı başqa cür özlərini göstərirlər, o mənə pis təsir edirdi, mənfi təsir edirdi. Düşünürəm, doğrudan da, belə deyək də, günə başlayanda o gümrahlığı, o rahatlığı sizi sevən, sizə pozitiv, xoş əhval verən insanlarla başlayasınız deyə, o da bizim həyatımızdır da, belə deyək. Sosial şəbəkələr bizim həyatımızın bir parçasıdır və sosial şəbəkələr demişkən, mən özəlliklə bunu deməliyəm, deməsəm olmaz. Bizim çox dəyərli, deməsəm öləm, desəm öldürərlər deyirlər. Yo, bu ondan deyil, amma bunu bir borc bilərək deyirəm. Çünki deməsəm doğrudan da xətirə dəyər, hörmətsizlik olar düşünürəm deyə öz növbəmdə bu sevgimi etiraf etməliyəm. Azərbaycan Respublikasının xalq artisti, bizim Azərbaycan musiqisində, şov biznesdə, estradamızda divamız, ümumiyyətlə sənət aləminin vazkeçilməzi, heç bir halda qarşısını heç bir sədd, heç bir yaş, heç bir bağ, heç bir sərhədlər, bariyerlər ala bilməyəcək bir xanım sənətkar. Siz illərin sevgisindəyiniz.
sevilənisiz, illərin arzu olunan sənətkar xanımısınız, divasısınız, Azərbaycan musiqisinin, Azərbaycan estradasının. Biz sizi hədsiz və sərhədsiz çox sevirik. İnstagram yox idi, sosial şəbəkələr yox idi, Aygün xanım Kazımova yox idi mi? Təbii ki, var idi və səhnələrə, illərə, hər kəsə meydan oxuyan bir xanım sənətkar idi. İllər sizi dəyişmədi, bizim də sizi olan sevgimizi dəyişmədi. Biz Aygün xanımı çox sevirik, çox sevilən sayı seçilən sənət adamları var, sənətkarlar var, xalq artistləri, əməkdar artistləri və ola bilər ki, hansısa titullara sahib olmayan sənət adamları var ki, onlar mənim üçün doğmadı. Onların sırasında olanlardan və çox sevdiyim başda olanlardan biri Aygün xanım. Əvəzsiz bir sevgi var sizə doğrudan da. Ona görə Aygün xanımın son günlər artıq 2 gündür. Bir stresli, bir çətin dönəm. Əslində özü o qədər rahatdır, ürəyi o qədər rahatdır. Deyir, canım, düzələcək hər şey. Və bu güvən onun özünə olan güvənidir. Özgüvən çox önəmlidir. Sənətkarın, sənət adamının, səhnə adamının bu özgüvəni çox önəmlidir deyə sizdən öyrənirlər. Ona görə hər zaman belə güclü qalın, hər zaman belə mübariz qalın, sevimli olun. Biz sizi yenə də deyirəm, o Instagramsız da, sosial şəbəkəsiz də, nə bilim, hansısa bir efirlərdə olsanız da, olmasanız da çox sevirik. Çünki siz sənət aləminin doğrudan da çox sevilən və imzası olan, imzası bəlli olan sənətkarısınız. Bir dəstək istədiyi olsun bizdən də Aygün xanıma. Çünki çox sənət adamlarının Instagram səhifəsini, sosial şəbəkələri qırırlar. Yəni bu təbii ki bir hakerlərin, nə bilim, bu işlə məşğul olan insanların mənfəət nədir, istək nədir? Təbii ki burada maddiyyatdan söz gedir. Çünki dünən Aygün xanımın səhifəsində biz gördük ki, maddiyyat qarşılığında səhifəni verərəm, yoxsa ruslara satacağam deyə bir mesaj da göndərilmişdi Aygün xanıma. İnşallah ki hər şey yoluna düşər. Öz aranızda o danışıqlar, sizin komandanız maşallah peşəkardır, böyük bir komanda ilə çalışırsınız. Bu işləri həll edəcəklər, amma yaxın günlərdə İradə İbrahimovanın, İradə xanımı da salamlayıram buradan, bizim əzizimiz İradənin səhifəsi uğurlanmışdı. Bizim dostumuz Ranarın səhifəsi uğurlanmışdı. Aparıcı həmkarımız Ranarın səhifəsi uğurlanmışdı. Səhv etmirəmsə Ranar və İradə xanımın səhifəsi qaytarılıb. Muğam ifaçısı Pərviz, bizim dostumuz Pərvizin səhifəsi uğurlanmışdı. Hətta eşitdim, dedilər uşaqlar mənə ki, Kobra ləqəbli idmançımız Pərvizin də səhifəsi uğurlanıb. Çoxlarının çox ehtiyatlı olun. Yəni özəlliklə bu sənət adamlarına, səhifəsində çox izləyici sayı olan insanlara aiddir ki, sizə göndərilən linkləri hardansa, kimdənsə heç tanımadığınız və tanıdığınızdan da gələn linkləri qəbul etməyin. Mənə nəsə link göndərəndə deyirəm ki, aç screen et görüm o nədir, özün göndər mənə. İstəyir tanıdığım adam olsun, istəyir tanımadığım adam olsun. Və çox insanlara da artıq mesajlar göndəriblər ki, növbəti hədəf sənsən. İnşallah ki, onlara da Allah insaf versin, hər şey yoluna düşər. Qoruyun özünüzü, ən önəmli sağlıqdır, ən vacibi budur. Təşəkkür edirik hər birinizə və Aygün xanımın yaxın günlərdə doğum günü olacaq. Biz hər zaman şov biznes sənət adamları, hər kəs olaraq hamı yığışıb gedirik Aygün xanımı təbrik etməyə. Yanvarın 26-sında doğum gününü inşallah ki təşkil edəcək, Aygün xanım bizimlə də qeyd edəcək. Bugün bunu da özəl olaraq sizə bir mesaj, bir özəl xəbər verdim və biz davam edirik. Növbəti qonağımı dəvət etmək istəyirəm. Növbəti qonağım o qədər aktivdir, maşallahlar olsun. Belə bir yerində dayana bilmir, bilmirəm bu onun İşindən irəli gəlir, bilmirəm bu onun həyat tərzidir, bilmirəm nədəndir, sabah indi özü gəlib deyəcək və hər zaman da kənardan izləyəndə həmin idman növünə, yəni çox sevilən futbola baxanda bu ad, bu imza mənim özümə də maraqlı olub. Bugün o qonağımızdır. Azərbaycan Milli Yığmasının qapçılar üzrə məşqçisi, əfsanəvi qapıcı Kamran Ağayev qonağımızdır. Hoş geldin. Biz gedək futbola, hep çığırsın qola, gol, gol, gol. Gəl gülək gol, gola, biz gedək futbola, hep çığırsın qola, gol, gol, gol. Sabahınız xeyir olsun. Hoş gəlmisiniz. Hoş görüşdük. Nə məsələ idi? Nə bilim, döyürlər adam bayırda. Ona görə dedin studiyaya girəsiniz. Biraz gecikmişdim, tələm-tələsik gəlmişdim, üzürlü sayın. Amma yenə gəlib çatdırmış. Xoş gəldiniz. Təşəkkür edirəm təklifimizi qəbul etdiyinizə görə, bugün proqramımızda olduğunuza görə minnətdaram. İnşallah ki, proqramımız yayınlanan dəqiqələrdə, saatda hər şey ürəyinizcə olar, sizə də xoş olar. Bir özünüzdən görə keyif, hal, bu aralar işlər necədir? Bayırda o qədər qorxuzdurlar ki bizi. Kim qorxuzum Kamran bəy, bir deyin görüm. Bayırda dedilər, burada ağlamaq lazımdır. Nəsə belə bir söz dedilər. Nə bilim, valla. Ya, bu verilişlərdən deyil.
Burada ağlamaq hisslərə bağlıdır, ağlamaq səmimiyyətə bağlıdır və biz hər şeyi doya-doya və sevgini yaşayırıq. Xəzər ailəsində sevgi əsasdır deyə hər şeyi də sevgi ilə təqdim edirik. Əgər ürəyiniz istəyəcəksə, hissləriniz olanda kövrəlmək istəyəcəksə, buraxın kövrəlsin, rahat olun, relax bizdə. Kövrəlməyin də, biz deyək. Onda biz deyək gülək sizinlə, mən düşünürəm. Bunu buradan götürə bilərəm mən. Əlbəttə ki, necə sizə rahatdır, yerinizi dəyişə bilərsiniz. İstəyirsiniz, başqa kresloda gətizirim sizi. Yox, rahatdır. Rahatdır. Əsas odur ki, rahat olun bizdə, özünüzü rahat hiss edin və hər şey də gözəl olsun. Biz tamaşaçılarımıza sevgi ilə gözəl proqram təqdim etməyə istəyirik. Növbəti qonağım var, onu dəvət edim, o ifası ilə gələcək. Bax, gördüyünüz heyət bugün bu qonaqlarımızla çox maraqlı, özəl bir yadda qalan bir proqram yaşayacaq. Növbəti qonağım isə, o da öz repertuarında sevilən, seçilən və həqiqətən də çox işlərini görən, məsuliyyətlə görən, eyni zamanda yeni işlərdə mütləq ki, titiz yanaşan, çünki o elə bir insanla, elə bir dəstə xətti imzası olan insanla çalışır ki, onun düşünürəm ki, bu sənətdə qüsur etməyə, yanılmağa haqqı yoxdur. Mən bu arada çox dəyərli bəstəkarımız və ölkənin sayılı seçili prodüserlarından olan Asif Kərimovu salamlamaq istəyirəm. O da Asif Kərimov məktəbinin son beşiklərindəndir. Kemalə Qaramollayeva bizə gəlir, xoş gəlir. Qarşılayaq. Könül gözüm qapalı, bilərək sənə vurğun oluram. Pəncərəsi aralı, hər halına aşiq oluram. Canım atan haralı, hardandı bu qaş gözüm təməli. Sənə daha nə deyim, ay səni şirin şirin yeməli. Anam atam bu qəlbimin yarası, bu nə baş bəlası, bu könül qırası. Anam atam bu qəlbimin yarası, bu nə baş bəlası, bu könül qırası. Ah, ama bizə nəsib olar inşallah, boyuna da soyuna da min maşallah. Səndən gələcək cəfalara, nazlara, sözlərə, sazlara eyvallah. Aman bizə nəsib olar inşallah, boyuna da soyuna da min maşallah. Səndən gələcək cəfalara, nazlara, sözlərə, sazlara eyvallah. Pəncərəsi aralı, hər halına aşiq oluram. Canım atan haralı, hardandı bu qaş gözün təməli. Sənə daha nə deyim, ay səni şirin şirin yeməli. Anam atam bu qəlbimin yarası, bu nə baş bəlası, bu könül qırası. Anam atam bu qəlbimin yarası, bu nə baş bəlası, bu könül qırası. Bizə nəsib olar inşallah, boyuna da soyuna da min maşallah. Səndən gələcək cəfalara, nazlara, sözlərə, sazlara eyvallah. Aman bizə nəsib olar inşallah, boyuna da soyuna da min maşallah. Səndən gələcək cəfalara, nazlara, sözlərə, sazlara eyvallah. Hoş
geldin. Hoş gördük Misale Hanım. Necəsiz? Qonaqlarımızı salamlayıram ve ananızı buradan salamlayıram. Anamdan salamlarımı çatdırmışam ve istərdim ki mənim demişdim gətirsinlər. Gəlir, deyiblər. Gəl Aytərin, gətir. Kemal'e bize Əli dolu gəlib, nəsə hazırlayıb. Ay, bunu sən de gəlmişdin. Burada mən bilirəm ki sizin verilişiniz yemək verilişidir də. Yəni mən özümdən qarışım. Hər şey var. Onun içində bunun içində hər şey var deyəsən. Bunun içində hər şey var. Özümdən qarışımlar, qarışımlar eləmişəm. Burada bu yeməlidir. Hə, o yeməlidir. Onu deyəcəm indi. Bax bunu da özüm eləmişəm. Evdə bizim evə şokolad falan alınmır, konfet alınmır. Evdə konfetləri bəli özümüz hazırlayırıq. İlk öncə onu deyim ki, Hüseyin xan bu Məkkədən gəlib. Mən bunu sizin ananıza gətirmişəm. Ay, çox təşəkkür edirəm. Bunu sizin üçün gətirmişəm. Mənim dayım bunu Məkkədən gətirir. Kemal, ne gör burada ne var? Burada Hüsalə xanım, bak bu gül xətmidir. Bunu deməli qızıl gülün ləçəklərini yığırıq. Onu qəşəng həvəng dəstədə qəşəng əzirik, onu döyürük. O əziləndən sonra ona pesok qatırıq və isti qaynar günün altında o özü özün bişirir. Qoyuruq, bişirir və belə qatı şəkili alandan sonra onu qarışdırırıq. Belə yumru şariklər eləyirik. Üstünə məsələn chia toxumu ola bilər, zövqə küncüt ola bilər. Məsəl üçün kətan toxumu və belə eləyirik və çox dadlı. Həm dadlı, həm... Üstərək, bax, fərqli bir şey hazırlayıb Kemal'ı özü. Lokumu oxşuyur. İndi birazdan dadına baxacağım, çünki indi sponsor deməliyəm. Bir də bunu da deyim. Onun içində nələr var? Bunun da içində, deməli, zəncəfildir. Limondu və baldı. Bunu həm viruslara qarşı, həm qarın nahiyəsində olan piyləri əritməyə qarşı, arıqlamağa qarşı. Bizim evdə ancaq təbii şeylər misal. Nə gözəl, maşallah. Ona görə də bax belə gümrahsan, gözəl qalır hər zaman. Çox sağ ol. İndi əsl elə dövrüdür, vaxtıdır. Əsl dövrüdür. Ondan bizə çay verərsiz, xahiş edirəm. Nə gözəl. Gətirib özdə yeyin, qayna oldu. Yəni əslində belə bizim evdə süni ümumiyyətlə heç nədə konfet falan almırıq biz. Ancaq evdə bax belə qarışımlar falan hazırlayırıq. Oğlumu da elə öyrətmişəm. 6 yaşı var. Artıq bu uşaq süni şey nədir onu bilmir. Ancaq təbiiliklə, bəli, bunu konfet bilir, şokolad bilir. Yəni bizim evin konfeti, şokoladı budur. Nə gözəl. Hərdən bu müasir dünyaya da o ata uşağı yazılacaq. Yox, onsuz da biz Hələ xanım istədik, istəmədik. Uşaqlar onların öz mühiti var, özləri, bəli, elə düşürlər də gəlir hərdən mənə də dərs keçir. Deyirəm, hə, yaxşı eləyirsən, çünki elə belə də lazımdır. Çox təşəkkür edirik Kemal'a. Xoş gəldin. Nə gözəldir cəsər, nə gözəldir bizim Xəzər, nə gözəldir cəsər. Nə gözəldir bizim Xəzər, sevgi doludur bizim Xəzərimiz. Mənə başqa sözlər söylə, kimsənin duymadığı bir sözümdə məni anlat, heç kimin anlatmadığı məni daha bir başqa sev, amma daha
Çox təşəkkür edirik Sevda xanım, Sevda Sənəliyeva qonağımızdır və birazdan Sevdanın studiyamızda çox maraqlı özəl bir reseptini görəcəksiniz. Artıq sürprizini açıqladım mama, işinizi pozmuşam. Hə, bizim alıcılarımız hazırlanır, bir onu çevirmədən ki, biz deyək resepti. Bizə niyə? Bir xanım zəng eləyib hal-hazırda proqramımıza. Fəridə xanım, bir haqqında məlumat ver zəhmət olmasın mənə. Aha. Bir xanımdır, evdə bir xanımam deyir, mən çox istəyirəm ki, onu hazırlayım. Xahiş edim ki, resepti yenidən təkrarlayaq. Deməli, 2 yumurta, 1 stakan yarım qatıq, qatığa yarım çay qaşığı çayını soda tökürsünüz qızım. Ondan sonra 1 stakan da sürtkəcdən keçirilmiş bal qabaq, 1 stakan yarım un, biraz da vanil atarsınız, 1-2 qaşıq da duruyaq. Bunu qarışdırırsınız, bax belə bir xəmir alınır. Baxın, göstərək, burada taxta qaşıqla qarışdırmışıq. Bəli, amma taxta qaşıqla qarışdırın. Mən indi artıq bax hazırdır. Sonra qaşıq-qaşıq qoyuruq. Bax, belə çox ləzzətlidir. İndi hələ ki, dadına müsalə baxın. İndi sizə bir söz deyim də. Deməli, degustator mənə baxır. İlk mən baxıram. Mən qərar verirəm ki, hə, dadı necədir? Yaxşıdır, yaxşıdır. Artıq birinin dadına baxmışam, yaşar. Hələ yeməmişəm, tam bir dişdə almışam. Çox ləzzətlidir, hədsiz dərcədə ləzzətlidir. Mən özüm çox sevirəm alacını, tez-tez də hazırlayıram. Evdə də çünki sevirlər, uşaqlar da çox bəyənir. Hər kəs sevir yəni alacını, səhər yeməklərində əvəzsizdir. Və eyni zamanda şəkər tozu tökmədən, əlavə etmədən dietik də sayılır. Yumurtasını çox edirsiniz, yumurta ağını daha çox edirsiniz. Amma şəkər tozu tökür ya xəmirə. İndi bilirəm, biz əlavə etmişik. Amma pəhriz saxlayanlar üçün şəkər tozu olmadan istifadə edirsiniz, daha yaxşı. Çünki balqabağın öz şirnisi olur. Hə, amma balqabağın şirnisi də çıxıb, çox dadlıdır. Bəli, mən ona çox yox, 2 qaşıq şəkər tozu tökürəm, 2 qaşıq, artıq yox. Yəni, dietik olanda balla falan yiyə bilirsiniz. Daha çox püstə əzməsi ilə də yiyirlər. Mürəbbə suyu ilə, bax, belə bişir. Hə, bizdə vəziyyət necədir? Mən istəyirəm qonaqlarımızdan bir hal-əhval tutum. Yeməklə, mətbəxlə arası necə olanlar, necədir? Kəmalə bilirəm ki... Hə, Sevda, sən Allah mətbəxi onda, get mamanın yanına. İndiki demirsən, vaxtımıza görə. Çünki Sevda da bizim bugün şiriniyyat hazırlayacaq. Mama işin bilib, ona görə öz işin yüngül eləyib ki, sən öhdəliyinə buraxıb mətbəxi. Amma hər adama vermir ha mətbəxini, bunu da biləsən. Sənə güvənib. Hə, Kəmalə bilirəm, pəhrizli yeməklər yeyir, özəl baxır, diqqət yetirir yeməklərinə. Yəni, varmı illa ki, heç bundan, bu rejimdən çıxa bilmərəm və yaxud da çıxırsan, görürsən, artıq kilo artır, yenidən qayıdırsan ona. Siz inanırsınız, Hüsalə xanım, mən hər şey yeyirəm desəm, bəlkə də inanmazlar. Amma çox az porsiyada yeyirəm və çalışıram ki, bilirsiniz, o dieta deyirlər, güclü dieta saxlayırlar, deyək ki, bir həftəyə çox böyük bir çəki atırlar, sonradan həmin çəkini ondan da artıq yığırlar. Bilirsiniz, nəyə görə? Çünki bədən stresə düşür və beyin bədənə işarə verir ki, depolamaq lazımdır. Artıq sən az kalorili bir şey yesən də onu piyə depoluyur ki, gələcəkdə ac qalanda ondan istifadə eləsin. Yəni, bizim bədənimiz əslində bunu biz düzgün etmirik. Bəli, bəli. Kamera bəy çox maraqlı qulaq asır. Deyəsən, pəhriz saxlayır o. Bəli, əslində, yəni ki, yəni bilirsiniz necədir? Güclü pəhriz saxlamağın həmişə qarşısında olmuşam. Yəni ki, ömür bir dəfə verilir. İnsan elə bir yolunu tapmalıdır ki, həm yeyib içəsən, zövq alasan, həm də arıqlayasan. Amma bir işdir də, indi işdir şayət. Elədi bir səhv, aldı artıq kilonu. İndi neyəcək? Bax, ona görə onu atmaq üçün mütləq ki, bir iradə də lazımdır. İradə lazımdır və biraz da vaxt lazımdır ona ki, o qarışımlar ki, mən indi bayaq gətirdiyim qarışımlardan, biraz da ac qarına olmaz, çünki mədəsində problem olan insanlarda olmaz. Yeməkdən 1-2 saat sonra həmin sitrus meyvələrdən, qarışımlardan istifadə bilirik ki, sitrus biraz əridir falan. Və bir şeyi istərdim buradan qeyd edeyim, çünki elə Xəzər kanalında verilişlərin birində bu resepti demişdim evdə və o qədər mənə yazdılar bu haqda. Mən istərdim ki, bir savab iş görüm də, yəni ki, çünki hamısına bir-bir cavab verə bilmir. Özəl bir resept var o zaman, arıqlamaq üçündür bu. Bu, bilirsiniz, mənim anamın gözündə elə bir problem oldu ki, çox böyük problem idi. Onu yəni ki, həkimlər də güclə müalicə edirlər, mənfi 3, mənfi 4 get-gedə, yəni görməsi zəifləyirdi və mən bir reseptdən istifadə elədim. Resepti, bax, biz o nənələrimizdən qalan... Ama araşdırıb tapmışsın. Araşdırıb tapmışsın və mən Füzuli doktora da çox qulaq asıram. Yəqin ki, bilirsiniz də, onu da Allah onun canı sağ eləsin. Deməli, balqabaq, kinkan,
çay tikanı, qara kök, belə maraqla baxırsınız, boranı. Gözləyirik də, gözləyirik görə nə olur. Baxın, onu deyəcəm, doğrudan çox böyük xeyir olur. Bax, demək ki, zəncəfil. Balqabaq, qara kök. Zəncəfil 300 qram. Sonra qalanları hamısı yarım kilo. Balqabaq, kinkan, çay tikanı, daha doğrusu qara kök, bir də boranı da dedim. Boranı dedim. Və 2 kilo da bal. Qatırsız bunların hamısını keçirdirik. Ət maşınından balı da qatırıq 2 kilo içinə, onu qarışdırırıq, 5 gün onu soyuducuda saxlayırıq. Hər gündə qarışdırırıq, o suyunu buraxana qədər. Suyunu buraxdı, onu belə bankalara süzürük, onun suyunu nə qədər alınırsa alınır. Onu deməli ancaq bir ay, götürürük. 2 ay, bəli, öz məhlulunu olur. Yox, bəs, onu bir də qaynadıb suyunu sıxıb təzədən suyunu istifadə eləmək olar. Yəni bunu bir ay, 2 ay bankalar bitənə qədər də, yəni belə deyək, gündə 3 dəfə bir xörək qaşığı yarım stakan suya tökürük, yeməkdən öncə gündə 3 dəfə bunu içirik. İnanın ki bu bir can dərmanıdır. Gözə elə bir nur gətirir. Mənim anamın gözü mənfi 3-dən mənfi 1-ə düşdü. İnanırsınız? Yəni bunu heç bir dərmansız falan sözsüz ki həkimlərimizin yəni, də başqa yerlərə xeyir var. İlla ki göz olmaz. Başqa yerlərə də mən sizə bir söz deyim ki, o bütün orqanizm şlakları, xolesterini təmizləyir. Orada görürsüz sitruslar daha çoxdur. Bizim xalqımızın ən vazgeçilməz tərəfidir. Çünki hamıda da var. Hamı yer yağlı yeməklərdən xolesterinsiz mümkün deyil. İnsanlar var, çəkisi azdır, arıqdır baxırsan. Amma gedir xolesterin testi verir, çox çıxır. Düşünürlər ki, ay sən arıqsan, səndə ola bilməz axı. Yox. Amma o ondan irəli gəlir ki, həzm prosesi yaxşıdır, mədə bağırsaq, metabolizması yaxşıdır, amma buna baxmayaraq yağlı yeməkləri sevirik. Amma bir sevirik. Arıq insana baxırsınız. Bax, arıq insan, iki arıq insan qoyaq yan-yana. Bir arıq insana baxırsınız ki, onun başdan ayağa dərisi o necə deyərlər, selülitlidir. Arıq olsa da, tam arıq olsa da. Bu artıq maddələr mübadiləsinin səhv işləməyindən xəbər verir. O insanda mütləq ki xolesterin var. Kəmalə doktor. Diyetoloq olsa Kəmalə doktor. Heç şübhə etmərəm. Öz üzərində çox maraqla qulaq asırsınız. Amma eyni zamanda da hamı bilir ki idmançıların mütləq ki bir düzəni olur. Daima məşqlərdə, nə bilim elə olur ki futbol üçün hətta yarışlara getmək üçün aylarla gedirsiniz. Xüsusi nəzarətdə saxlanılırlar, məşq edirlər, idmanlar olur. Yəni eyni zamanda da trenajorlarda idmanlar olur da. Bilirəm ki bu əlavə də məşqlər olur. Onun üçün bax bu rejimdən indi çıxmısınız mı? Artıq özünüz məşqçisiniz? Yoxsa yenə də o qaydada davam eləyir? Bir sizdən bilək, idmançı olaraq, yəni o pəhriz saxlamaq o dönəm necə idi? Çətin idi yoxsa indi də davam edirmi o? Pəhriz şey deməliyəm də, proqramı deməliyəm. Yox, özünüz necə saxlamısınız? Yox, deyim, sonra keçək. Elə bil, bir qaşıq zəncəfil götürürsünüz, bir dənə yumurta götürürsünüz, belə balona tökürsüz, biraz duz tökürsüz, biraz pesok tökürsüz, özündən çay deyil. Qaşığı. Elə şey yox. Nanə tökürsüz, biraz süt tökürsüz, qarışdırırsınız onu. Axşam qoyursunuz xaladan iki. Səhər də durub götürüb atırsınız gedirdə. Camaatı qarın ağrısına salmaq istəyirsiniz. Bu arıqlamaq kökəlmə elə bir şeydir ki, mənim özümə çox adam sual verir. Mən şey, artıq 2 ildir idmanı tutarmışam. Düz 27 kilo artıq çəki almışam. Çoxsa deyir ki, məsələn, niyə almışsan, niyə məşq eləmirsən? Düzün desəm, istəmirəm. Tənbəllik deyil, istəmirəm. Yəni bu 37 yaşım var, 7 yaşımdan təsəvvür edin, pəhriz saxlayırsan, yemirsən, eləmirsən, artıq çəki almayasan. O günlərin acığını çıxarıram deyirsiniz. Kəmal xanım demişkən, deyir, həyata bir dəfə gəlirsən, o qədər olub ki, yəni illərlə. Amma onu ortaq məxrəci tapmaq olar da, həm elə deyəsiniz. Siz, axı siz bax müəyyən yaşdan sonra onun tək görünüş cəhətdən demirəm, onun əziyyətini çəkəcəksiniz. Yəni ovuc-ovuc dərmanlar qəbul eləyirlər də 50 yaşdan sonra. Amma bir baxın, idmanla məşğul olan, simbol də bu sizin sənətinizdir. Amma öyrəşmiş yox, bədən üçün mən düşünmürəm ki, öyrəşmiş bədən üçün çətin olsun. Peşəkar idman can sağlamlığı deyil. Peşəkar yox da, özünüz üçün. İndi kim sevirsə idmanı, bilir ki, yoruldun, dayanırsan, bir şəkil zad çəkdirirsən, trenajorun zadı, bu başqa şey. Çox onun üçün gedir elə idmana. Peşəkar idman can sağlamlığı deyil, yəni insan can sağlamlığını alır, həqiqətən alır. Ürək genişlənmə olur, damarlar genişlənir. Təbii ki, birdən-birə artıq çəki almaq normal bir şey deyil. Amma insanların orqanizmi var, yəni orqanizm var ki, məsələn, nə qədər də artıq yesə, artıq çəki almır. Ki əzələ kütləsi deyirik də, biz o ağ əzələ deyirik, qırmızı əzələ deyirik, indi o idmanla məşğul olanlar bilir. Ki o insanlarda biraz
ağızələ çox olanda belə deyək, artıq çəki almaq şansı daha az olur. Amma bu idmana da yararlı deyil. Niyə? Çünki sən artıq ağır məşqlər eləyəndə o sənin enerjinə yox, sənin bədənində olan gücündən gedəcək. Onda ki, bərpa eləmək. Əzələsi olanın enerjisi də gərək mütləq çox olsun. Adaptasiya olmağı çox çətin olur. Amma belə deyək də, motivasiya çox önəmlidir. Yəni, məsələn, ətrafın, dostların və yaxud da biz qızlarda baxırsan, filan kəs gedir, çox yaxşı formaya düşüb, ayda mən də başlayayım. Siz necə motivasiya verərdiniz məsələn? Necə başlasınlar gənclər? Motivasiya belədir ki, 50 yaşında adama nə motivasiya beləsən ki? İnanın ki, elə insanlar var ki, daha gümrahdır. Cavanlardan daha gümrahdırlar, maşallah. Təbii ki, yəni, bu yemək qida elə bir şeydir ki, məsələn, heyvan məhsulları var ki, heyvandan nə çıxırsa əgər yeyirsənsə, yanında qarnir yeməyəsən. Məsələn, biz adətən, məsələn, belə şeylər, ümumiyyətlə xiyar, pomidor, belə şeylər insana çəki verir. Ət nə qədər yeyirsən, yey. Ümumiyyətlə, heyvandan çıxan nə varsa, yey, nə qədər istəyirsən, yey. Amma yanında müəyyən şeylər var ki, onları yemək. O, biraz xolesterin də yaradır axı. Yəni, heyvani, məsələn... Yəni, biz siz çəki atmaqla bilirsiniz necədir. İdmansız çəki atmaq insanın bütün sifət quruluşunun, bütün... Bizdə dəfələrlə olub ki, məsələn, ağır zədə almışam, 15 kilo artıq çəki almışam, amma 2 aya atmışıq. Ki, yəni, idmanla, yeməməklə, bu normal bir şeydir. Təbii ki, o da normal deyil. Bizim individual idman növlərimiz var ki, məsələn, güləşçilərimiz, boksiyorlarımız, karakterçilərimiz ki, məsələn, 2 aydan sonra, məsələn, döşəyə çıxıb güləşəcək, 11 kilo artıq çəkisi var. O 2 ayın ərzində onu atır, bütün bədənin enerjisi gedir. Vitamin deposu azalır, onu tərləmə ilə, su ilə çıxarırlar bədəndən. Normal bir şey deyil. Yəni, insan bədən figurasına görə əgər edirsənsə, yəni sən zatən idman məşq eləsən, o sənə bədən figuru düzəldəcək. İdmançılar indi aydın məsələdir. Çünki Yaşar da maşallah, maşallah belə əməlli başlı idmanla, fitnesslə məşğul olur. Qoruyur özünü hər zaman. Mən özüm üçün misal üçün idman edirəm və hər dəfə də mən bunu əslində öz, təbii ki, mənim işim musiqidir, incə sənət adamıyam, amma idmanı sevirəm. Yaxşı görünmək də lazımdır axı, sən nədəsən? Həm yaxşı görünmək lazımdır, yəni o doğru düzgündür, o güzgünün ki qarşısında deyəndə sənə idmanda. İdman yox, abba, bu ekran ki var, orada oxuyuruq da, diyanıb ayağa oturub danışıram da, bu sizə yarı görsənirəm də. Bir də tam göstərin yaxşı. Yox, yox, tam göstərin. Adamın özünün üzünə xoşu gəlir. Hər dəfə, yox, xoşu gəlirsə, demək idmana gedirsən, o vəziyyətə gəlib çatdırmalısan ki, hə, birinci sən özün bəyənməlisən, sonra tamaşaçıda baxır axı. Yəni, bir adam var misal üçün onun şeyi deyil də, yəni o qədər əşiyyə içək nə olacaq da, yəni 5 günlük dünya dilləri. Bayaq dediyimiz kimi, 5 günlük dünyadır. Valla, adamdan adama fərq var. Mən misal üçün idmanımı həyat tərzimə çevirmişəm. Mən idmanı o qədər sevirəm ki. Bax, baxın, xarici ölkələrdə necə bunu, elə bir ki, necə səhərlər durub diş sürtürük, diş fırçalayırıq, onu etməsə elə bir nəsə çatmır. Bu artıq xarici ölkələrdə insanların həyat tərzidir. Bu adi gəlir. Mən artıq bunu öz həyat tərzimə çevirəm. Mən bayramdan qabaq bir neçə gün yəni işlərlə bağlı bayram qabağı həm çəkilişlərimiz çox olur, həm tədbirlərimiz. Bayramdan sonra da oldu ki, biraz xəstələndim, yəni biraz soyuq dəymə falan. Saxladım idmanı. İnanın ki, ürəyim partlayırdı. Yəni ki, doğrudan da elə bir ki, hə, yəni idmana zala getdin, çatdın, başladın və düşünürəm ki, onunla da hər şey. Doğrudan da insanlar var ki, bax belə bir proqram qurublar özlərinə ki, nəfəs alırlar. Yəni günlük rejimimdə pozulsa, yəni idmana getməsəm sanki pozulur və özünü o dəqiqə ağır hiss edir. Məsələn, mən keçən dəfə özümdən dedim. Bax, Hüsalə xanım daha gözəl bilər də. İndi ana məndən öncə ana olmusunuz da. Yəni ana olandan sonra daha çətindir. Xanımlara daha çətindir. Çox, çox olur, yəni ana olandan sonra biraz hormonlar da dəyişir axı. Nə qədər arıqda olsan, yəni mən əvvəl məsələn S razmer geyinirdimsə, indi M. Nə qədər arıqlasam da M, çünki sümüklərdə də yəni iriləşmə artıq. Olur. O çəkə qayıda bilmirsə. Olsun, bəli, ona qayıtmaq olur. Çox qızların yaralı yeridir bu. Necə? Kişilərdə də atı olanda olur elə. Kişilərin heç bir şey. Kişilərin əziyyət düşür. Amma ən əsası odur ki, bizim bəylərimiz ailə qurandan sonra kilo alırlar, kökəlirlər. Çünki xanımlarımız onlara gözəl baxır. Əksəriyyəti çox rahat qəbul edir. Amma biz burada pəhrizdən danışırıq. Danışırıq, mən də işlədim burada. Burada da sevdanı görəm, xəmir yuğurmağın göstərirlər. Kiram o yarım M geyinir, mən XL geyinir. Mən neyim onu? Yox, hər kəs özə yaraşan çətindir.
uşaqlarla çəki atmaq həqiqətən çətindir. Əgər ana özü hazırlayırsa, ana özü baxırsa uşaqlara, yəni həqiqətən çətindir. Bir də ən əsası bilirsən, yeyirlər o artıqları qalır. Hayırlı qoy özüm yeyim. İstər istəməz. Sevda, nə hazırlayacaqsan? Reseptini deyək, ondan sonra növbəti qonağımı dəvət eləyəcəm ona görə. Bugün bizim üçün nə bişirirsən? Biz hazırlayırıq banan pirojnası. Sevilən pirojnalarımdan uşaqlar da biz sevir. Pambıq kimi yumuşaq olur. İnşallah bəyənərsiniz. Nə gözəl, inşallah biz də öyrənərik. Birazdan resepti deyəcək Sevda. Sevda indi Allahcıqında dadına baxacaq. Baxıb, dadına. Canlı şahid. Gəl kökəlmədə. Gəl kökəlmə, hə. Mən növbəti qonağımı dəvət edim. O qədər enerjilidir ki, o qədər maşallah belə pozitiv əhval ruhiyyəlidir ki, biz onu sosial şəbəkələrdən gördük və izlədik, komandamız tapdı, araşdırdı. Mən özüm görəndə belə dedim ki, maşallah bu qədər pozitiv bir idman edəsən və doğrudan da o deyirlər ha, hərdən ki, belə ay yaşar, belə sən deyirsən ha. Ölümünə idman eləyir ama bax o da belə idman eləyir. Bərdədən gəlib bizə. Bərdəli balasıdır. Bərdəyə buradan salamlarımızı, sevgilərimizi göndəririk. Maşallah olsun. Azərbaycanın hər yerində İgidlərimiz var və Bərdə İgidi də hal-hazırda studiyamızda qonaq olacaq. Mən istəyirəm dəvət edək. Abdin Salmanzadə. Abdin bəy, xoş gəldiniz. Abdin bəy, xoş gəldiniz bizə. Necəsiz? Şükür Allah'a, həmşə kimi. Həmşə kimi necə bilmirəm, həmşə necə olmuşsunuz? Pozitiv motivasiyalınız lazımdır. Yəni o dediklərim doğrudur da, Abdin və motivasiya. Daşı ondan da çoxdur. Daşı ondan da çox, aynə gözəl. Onu da bir alqışlayaq sizi. Və bugün Abdin bəy bizə qonaq gəlib, çünki qonaqlarımızın hər birinin idmanla bilavasitə əlaqəsi var. İndi deyəcəksiniz ki, Sevda dedi, hə, mən də kilo almışam, nə bilim, filan bədən ölçüsündə ona baxmayın. Sevda peşəkar üzgüçü olub, hə, Sevda? Peşəkar yox, amma çox yaxşı üzgüçüyəm. Amma mənə deyilər ki, çox gözəl bacarım. Hə, çox gözəl bacarım. Həqiqətən, yəni, özünü tərifləməsəm o barədə səhv etmiş olaram, çox yaxşı üzgüçüyəm. Amma hansı olub mu yarışlar, nə bilim, iştirak etmələ, heç nəyə? Özün üçün. Özün üçün yürəmişsən. Nə çox ciddi məşğuldur. Üzgüçüdür. Amma çox gözəl üzməyi bacaram. Amma ən çox yoga ilə bəli. Yoga ilə məşğul. Yoga ilə məşğulsa, maşallah, fotosesiyalar var idi. Və Yaşar. Hansı idman növü ilə məşğul olmuşsan əvvəldən indi, məsələn? Hamısı yəndə ki, yox, əvvəl misal üçün boksa da getmişəm. Uşaq vaxtı dəbi idi axı, hamı gedirdi. Məhlədə o gedir, mən də gedim belə. Bizim vaxtımızda elə idi. İndi uşaqlar iqra oynayırlar telefonda. Çox əfsus ki, belədir. Yəni çalışmışam, yəni axtarım özümü. Məsəl üçün güləşə də getmişəm, boksa da getmişəm. Boksda hətta Bakı çempionatında iştirak eləmişəm. Yəni olub belə şeydən, amma son zamanlar fitnesinə, yəni daimi də, yəni yenə edirəm, həyat tərzimizə çevirmişik ki, formada qalmaq üçün təbii ki. Kamran bəyin də peşəsi sənəti bəllidir. Azərbaycanın əhsanəvi adlarındandır. Kamran Ağayev deyəndə hər kəs bilir və ona görə də biz istəyəcəyik ki, bu gün Abdin öz tərzində məşq prosesi keçsin burada. Abdin bəy, buyurun. Sizi alıram tam mərkəzə. Sizə nələr lazımdırsa biz heyətimizdən xahiş edək, onları gətirsin. Abdin motivasiya verə-verə məşq etdirir. O qədər gözəl, o qədər maraqlı bir məşq prosesi var ki. Və mən bilmək istəyirəm, yanınıza gələn varmı uşaqlar, gənclər, hətta sizdən yaşı çox olanlar? Bəli, var çox. Kənddə varım, tələbələrim var. Bərdənin özündə yaşayırsınız? Kəndində. Kəndində. Hansı kənddir? Mustafa Ağalı kəndi. Mustafa Ağalı kəndində buradan salamlar deyək. İndi yəqin sizi izləyirlər. Demisinizmi gedirəm incə səhərə? Nə gözəl. İndi hamı bizə baxır onda. Biz gətirək bizim hanım. Heyətimiz zəhmət olmasa uşaqlar gətirin. Sağ ol Pərviz. Neçə kiloqramlıqdır bunlar? 10. 5? 10 kilo. 10 kilo. Bitdi mi yoxsa yenə var? Var. Var, gətirib. Biz dəvət eləyəcəyik qonaqlarımızı. Qonaqlarımızla məşq keçəcəyik hal-hazırda. Yaşar, hazırsan? Belə, indi. Belə, indi. Yox, sabah. Gəl, ay Yaşar. Pəncəyə çıxar, görüm, gəl. Ötürdən biraz. Nədir qolduracaq sonda, nədir ki, mənim onu qaldırmaq sənəcə? Motivasiya bir şeydir ki, yerində olmalı. Motivasiya nəsər olur. Kamrandan başlayın, Kamrandan. Yerində olmalı. Ay Yaşar. Hər an, onun vaxtı yoxdur. Motivasiya sən, mən səni eləyəcəm ki, sən istəməsən, nə eləyəsən?
O fasonda deyəcəksən, sonra əmrlərə məşq edəcəksən. Yox, onu da o tərzdə demir ki, o öz motivasiya verə-verə. Əslində bir məşqçi də var, mən onu izləyirəm, izləyirəm deyəndə ki, rastıma çıxır hər vaxt, görürəm. Və belə aqresivdir, məşq elətdirir. Hə, belə, adım bilirsən? Çağayev dostumuz. Hə, səhv edir, ay sağ ol, hə. Bəlkə də bizə işidəcək, biləcək, bilmirəm, onun haqqında danışırıq. Əslində, o qədər özüm baxıram, xoşuma gəlir ki, məşq etdirir və motivasiya verir. Xanımlar, bəylər yanında. Məşqçilər, məşq edənlər var ki, pozitiv motivasiya istəyir. Məşq edənlər var ki, istəyir ki, ona aqresiv yanaşasan. Əlbəttə ki, məşqlərin fərqi var. Adamın özündə bir belə aqresiv yanaşma var. Yeməyi də deyir ki, bunu eləyəcəksiniz, bunu yiyəcəksiniz, bu qədər. Başa düşdüm. Yemək mütləqdir, bəli, yemək mütləqdir. Yəni, məşq eləyib gəlib evdə sonra xəngəl yiyəcəksənsə, onda heç nə. Batdı da yəni hər şey. Bir gün yoxdur yazıq o, ifadə eləsin o. Ümumiyyətlə, mən bazar günləri, Kamran da yəqin qatılar, profesional idmançıların hamısı da, dostlarımız var, onlardan da belə bilirəm ki, bazar günü hər şey yeyirlər, təndir çörək belə yeyirlər, yəni hər şey. Bir gün deyir olar da, yəni bir gün... Sonra səhər fitir-fitir burundan gəlir. Orqanizmə, sonra bir həftə burundan gəlir. Bu peşəkar idmana aidiyyəti yoxdur da, yəni peşəkar idmanda naburuddur, yəni karbonhidrat mütləq lazımdır. Vermişildir, soğutma kartopdur, bunları istifadə eləmək lazımdır. O müəyyən bir vaxt dönəmi olur ki, təlim məşq dönəmləri olur ki, bir 10 gün, 15 gün orada olursan, orada qidalara diqqət edirsən. Amma belə məsələn, sən yeməsən, onu qaldıramməzsən, adam çörək yeməyəndə yerindən qalxanda gözü qaranlıq gətirir, o ki, qaldı məşq edəndə. Yəni, icazəsi var deyirsiniz? İcazəsi deyəndə hər kəs öz orqanizmin bilirdi, adam var, heç nə yemir, kökəlir. Yəni, bizim qidalar evdə pişən yeməklər elə bir yeməklərdir ki, yəni, istər-istəməz əziyyət verir o sənə yiyəndə. Ona görə də ayrı baxarırlar yəqin uşaqlarda, idman növündə belə. Çünki mən ölkədən kənarda da futbol oynamışam, İdiyarın Portuqaliyada oynamışam, orada yaşamışam, bir il Çexiyada oynamışam, indi Türkiyədə oynadığımız indi bizə az orada, yaxındır da. Amma Avropada tam fərqlidir, yəni orada qidalar, qidalanmaq, yemək, idmançıya münasibət tam başqadır. Yəni biz idmançı, Aten Respublika deyirik ki, biz başqa bir şəhərdən, başqa bir yad planetdə adam deyirik, biz də insanıq. Yiyə bilərik, amma qaydasındadır. Ümumiyyətlə, çörəyi yemək normadan kənardır. İndi siz deyirik, aqresiv məşq elətdirirsən belə-elə. Əslində, hamı mənə zarafatçıl bilir belə, amma mən öz işimdə bildiyin zəhirmar oldum. Bunu uşaqlar hamı bilir ki, tam başqadır. Yəni, bu bizim işimizdir. Yəni, səhər durub əlcəyləmi taxıb bir şey yedirəm, belə deyək də. Çox güzel. Kəmalə bayaqdan soruşur ki, neçə kilodur daşlar? Deyirəm 5. İkisi bir yerdə 10-dur. Kəmalə, sınaya bilərsən mi özünü? Ağır olar, xanım olar. Baxır, yox, mən qaldırıram. 50 kilo da, 50 kilo olsam da, 50 kilo da çiğnimdə qaldırmışam. Özünü 50 kilogramsa 50 kilogramda qaldırmışam. Ooo, maşallah. Yürəklidir ya. Gəl onda, Kəmalə, gəl. Amma bilmirəm də, indi biraz yaxşı çıxmaz axı. Niyə yaxşı çıxmır ki? 5-ci də qaldıracaq. Yox, 5-ə görə demirəm. Onda qoy görüm, neyəcək? Gəl bir sınıyaq görək. Bu sənə baxın, xarma ağır oldu bəlkə də. 5 çox deyil, məncə. 5 deyil, vermə, valla vermə. Bir mən baxım. Belə əldən götürə bilmərəm. Yox, bu sınıqdan ağır xibətdir bu. Ay, babam, mənlik döyür. Yox, mənlik döyür, deymə. Kəmal, ayağın başını qırarsın, ehtiyatdır. 5 kilo deyil. Çağırdı, 10-dur məncə deyil. Bəlkə də 20 kilodur. Yox, 20 olmaz, amma 10. Ama üstündə var da, 2 kilo yarım üzərindədir. 2 kilo yarım üzərindədir. 15-dir. Aa, 7 yarım yox. 14-15. Hə. Deməli, belə sayılır. Biri 5 sayılır o böyük. 5, 2 yarım buradadır, 5, 2 yarım buradadır. 15 kilo. Ha, 15 kilo. Ha, o çoxdur, xanımlar üçün çox olur. Biri 15-dir. Bəli. Hə, bağışlayırsan, yox, bacarmazlar. Xanımlar üçün çoxdur. Bəylər də istəndir. Onlar çiğində. Onlar çiğində olur. Gəl də, dadaş. Bir gəl görüm, ay dadaş. Lazım deyil, eləmə. Elə gəl. Dadaş, elə bir ürəyindən xəbər verdik, nə olur? Gördünüz necə ürəyindən gəlir? Can mənim canavarım, gel. Gəl görüm, ay dadaş. İkisi bir yerdə 33 saniyə. Heç nə olmaz. Konkur qaldırmağa gəlir. Nə işim? Sağ ol, dadaş. Qaldır, ey dadaş. Hə, işdə. 14 sənə, 15 sənə bu. 2. Halaldır, dadaş. Dört, nəfəs alır, önəm, dadaş, bax. Bax, gülmə, bax. Dadaş, döyək. Bırak etdi, qaqam, bırak et. Bax. 10 dənə vur, 1. 10 dənə. 10 dənə.
2, 10 dənə, 3, 4, 5, 6, 7, 10 dənə, 8, 9, 9, 9, 9, 10. Özürüz dadaşım bu. Sağ ol dada, sağlandı. Dada, iştahı. Yok, niye gözlersin? Kendi sen çağırırım. Yok, yoruldu. O kol arkasına, tazdan kol kabağını keçmeye kol arkasına. Taşlarını çıkara bilmərik, azaldı. Olur. Cahit, gel bir de sensin. Ha, Arzuxan xəstədir, yoxsa Arzuxana deyelim. Biraz gələrsən, gəl Arzuxan. Sağ ol, ürəklidir. Bak, gəlir. Hələ nasazdı ya, təz özünə gəlim. Pencəyə son istəyirsən, qaqa. Pencəyə son istəyirsən. Pencəyə çıxaraq, ver mənə. Nəfəs ala, təmir. Təmir. Burası 16 dənə, 16 dənə, 16 deməmiş, dayanma. Mən birdən 12-də təkrar arayıram, patron. Sən 16-nı vurmamış, dayanma, getdim. Adamı öldürər, ey bu. 2, 3, 4, sən yanaşdır. 5, 6, 7, 8, nəfəs al. 9, 10, gözünü qırdan bilin. 11, 12, 16 dənə, 13. 13, nefes al, 13, nefes al, 14, nefes al, 14, 14, 15, 15, 15, 15, yakınlaştı, 15, 16, 16, 17, 18, 25 burada, 25'i burada vurdun, 17, 18, 25'i burada vurdun, 19, 20, 21, 22, 23, 24, kaşahtı. Özümün vecdahadı bu. Ay maşallah. Halal olsun. Halaldır. Bak, yani orada otur bana bak, ben bunu. Bak da ben. Ben canavar bəbir yetiştirirəm, ben burada kardeşim. Ben bilmirəm nədir bunlar. Bunlar. Maşallah, maşallah. Çok teşekkür ederim. Bəs özünüzü neçə kilo qaldıra bilirsiniz? Ağırımla girmirəm, xanım. Ümumiyyətə ağırlığa heç vaxt girmirəm. 83 boyumdur, 1.83 boyumdur, 83 kilogramam. 3 ili, 4 ili belə standart saxlayıram. Mən üstünü hesaba verməmişəm ki, çox. Ona üstünü verməmişəm. Çünki mənim özüm karateysəm, buradan mənim Bərdəran Mustafa Ağlı kəndində yaşayan Nəvay müəllimim var, karate müəllimim. Ona dərin təşəkkürümü eləyirəm. Buradan salamlayıram. Mən özüm 7 il karate ilə məşğul olmuşam. Mən istəməmişəm heç vaxt ki, yəni bir o qədər. Çünki mən kulturist deyiləm. Mən döyüşçü formasında qalmağı xoşlamışam. Amma bax bu stimul verərək paylaşımlarınız xoş gəlir və gənclərə də motivasiya verirsiniz, dəstək olursunuz, həvəsə gətirirsiniz. Bu gözəl bir tərəfidir. Ona görə alqışlayırıq sizi. Təşəkkür edirik. Bərdəyə bizdən daha sevgilər aparın, salamlar aparın. Minnətdarıq və biz davam edirik. Mən istəyirəm Sevdanın hazırladığı banan belə deyək də pirojnalarına baxaq. Sevda içərisinə kəsmi əlavə etdinmi? Biraz onda boş olsun. Ha Sevda. Bəli. Kəsmiyi eləmişsən? Kəsmiyi elədim. Kəsmiyin içində yarım stəkan şəkər tozu, 3 xörək qaşığı un, bir dənə də vanilin. Başqa heç bir şey un da əlavə eləyirsən. Bəli, bəli ki, biraz qatılaşsın ki, kəsmi çünki bişəndə biraz əriyə bilir ona görə. Sonra kim istəsə qızım onu pişmiş də var. Pişmiş də qata bilər. Bizdə uşaqlar sevmədiyinə görə həmişə belə hazırlayırıq. Bilək də kişmişi sevmir. Bəli. Sonra unumuza isə una da çox az ərzaq gedir. Xəmirini deyək. Xəmir, daha doğrusu xəmirini yeyim. Deməli, 200 qram kərə yağı, 200 qram xama, ondan sonra qabartma, bir paket vanilin, vanilin bir paket yox hala, pisok heç qatılmır buna xəmirinə, qətiyyən ki, axırda pudra şəkəri səpəcəm və salam. Və salam, bir də un. Bir də un qatıram, un aldığı qədər də, yəni xəmir əlinə yapışmaz. Digər bulka xəmirləri kimi deyil, plastirin formasını alana qədər, görsən ki, əlbə yapışmır, plastirin formasındadır, bəs eləyir, hazırdır. Çox. Və salam. Ondan sonra bunu uzun sop formada çox yoğurmaq olmaz bu xəmiri, çünki yağlı xəmirdir. Uzun sop formaya salırsan, iki yerə bölürsən, 8 isə 8 isə və yaxud da 7 isə. Bu dediyin ərzaqdan ancaq 16 dənə 16 çıxmalıdır. 15, 17, baxır da indi kimin əli kündəsi necədir. Bəli. Və ondan sonra da kündə eləyirsən, bir yarım saat əslində qalmalıdır, 5 dəqiqə saxladıq. Soyuq üçün də qalmalıdır. Qalmalıdır ki, biraz yağlıdır deyə, yumuşal, çox tez yumuşalıb, görsünüz, yumuşalıb. Ondan sonra kəsmikdən biraz qoyursan, ondan sonra da mən indi göstərərim necə eləyirlər. Çox gözəl. Mən istəyirəm, biz yaşayalım.
Yaşar'ı dinleyek. Ay Yaşar, bir ifa gelsin, bir əhval ruhiye ver bize. Ondan sonra devam edeceğiz. Buyur. Canım deyebilsem, toplayıp öpebilsem, onun gemzesine, nazına hemdem olabilsem. Ona canım deyebilsem, toplayıp öpebilsem, onun gemzesine, nazına hemdem olabilsem. Bir de gider, bize kim etti nezer, bize değdi bir nezer, bu sevgi gitmez eder. Bize değdi bir nezer, bu sevgi gitmez eder. Mecnun yalan oldu, eşkimiz talan oldu, terk ettin gittin. Canım diyebilsem, koklayıp öpebilsem, onun gamzesine, nazına hemdem olabilsem. Xəzər hər kəsin ürəyindədir. İncə səhərdəki o ürəyin döyüntüsüdür. Beləyik. Biz davam edirik. Xəzər ailəsini hər kəs çox sevir. Bizim tamaşaçılarımız, bizim sizə olan sevgimizdən hər zaman yeni layihələr, yeni işlər təqdim edirik ki, o layihələrdən biri də hal-hazırda hazırlıq prosesindədir. Mən istəyirəm uşaqlar, biz alqışlayaq, çünki canlı bağlantıda bizim Ayselimiz yeni serialımızın təməlindədir.
Xəzər televiziyasında yeni bir serial başlayır. İnşallah fevral ayında yayımlanacak serialımız bugün çəkilişlərə başlayır. Uşaqlar və bütün heyət, hər birinizə salamlar, uğurlar. Bu şəhərdə kimsə yoxdur serialı. Alqışlayırıq sizi. Eşidirsən mi məni? Buyur əzim. Aysel. Səhnə bir kadr, bir dubl bir. Bəli, biz başladıq. Eşidək səsimizi. Deyirlər bu şəhərdə heç kim yoxdur, amma bəlkə də çox adam var, bizim xəbərimiz yoxdur. Bu qədər heyətlə, hələ heyətin yarısı burada yoxdur. Biz Xəzər ailəsində, Xəzər TV-də yeni bir seriala start veririk. Bu şəhərdə kimsə yoxdur deyirik. Bütün dostları görürüz burada, tanış aktyorlar, tanış simalar. Öncə istəyirəm ki, sözü verim serialımızın quruluşçu rejissoru Rüfətə. Rüfət, xoş gördük. Sənin növbəti işindir, xeyirli olsun, təbrik edirik. Xoş gördük. İnşallah tezilə Xəzər TV-də Rövşən Abdulloğlunun, Rövşən müəllimin Bu şəhərdə kimsə yoxdur romanı motivləri əsasında yeni Bu şəhərdə kimsə yoxdur eyni adlı iş 999 serialı olacaq. Serial psixoloji dram, triller və dram jandrında olacaq və çox maraqlı serial olacaq gözləyin. Çox gözəl ssenarisi var. Ssenaristimiz və yazıcı Rövşən müəllim. Rövşən müəllim, kitabın adı Bu şəhərdə kimsə yoxdur. Kitabı oxumayanlar seriala baxsınlar, yoxsa əvvəlcə kitabı oxuyub sonra seriala baxsınlar? Serial biraz kitabdan fərqli olacaq. Təbii ki, serial həcmi böyük olduğuna görə. Yəni, hər ikisini məsləhət görərdim. Çünki kitabın öz yeri var, serialın da öz yeri var. Mən burada Qurban müəllimi görürəm, bizim dəyərli xalq artistimizi. Qurban müəllimi hər kəs Ata Uçağı serialından tanıyırdı. Bu serialda isə tam başqa rolda, tam başqa obrazı tanıyır. Özü o serialda Ata Uçağında saqqallıydım, sözüm keçirdi. İndi burada rejissor dedi ki, saqqalı 42 biraz həm fərqli olsun, həm də, amma burada da sözüm keçəcək, burada vəzifə adamıyam, məhkəmə hakimiyam. Düşünürəm ki, Rövşən müəllimin yazdığı ssenaridə, kitabda da bugün aktual olan çox bir məsələlər var ki, biz onların mesajlarını çatdıracaq tamaşaçılara. Firdovsi müəllim, sizi də xoş gördük bu serialda. Çox sağ olun. Azərbaycan Respublikasının əməkdar artisti. Çox sağ olun. Mən çox şadam bu komandada işləməyə. Bilirsiniz ki, mən Ata Ocağını çox sevirəm və ona sadiq bir insanam. Və bizim gənc istedadlarımız bu işi görürlər və mən bütün kollektivə uğurlar arzulayıram. Kimi oynayacağım bəllidir də, harada pis adam lazımdır, oynamaqla çağırırlar. Tək həyatda insan olaq. Roldə kimi istəsən oynamaq olar, amma həyatda biz insan olmalıyıq və əlbəttə ki, bu filmdə də sonda əlbəttə ki, xeyir qalib gəlməlidir, inşallah. Zülfiyyə xanımı da burada görürük, Zülfiyyə Qurbanova. Zülfiyyə xanım, sizin obrazınız nədir? Qısa olaraq deyək ki, hərə bir kəlmə. Bu arada hər kəsi, bütün kollektivi təbrik edirəm. Rüfət müəllimlə növbəti işimizdir, amma yazıçı ilə bizim ilk iş birliyimizdir. Hər kəs təbrik edirəm, uğurlu olsun. Hicran obrazıdır, çox maraqlıdır, çox şaxəli, çox psixoloji qatı olan bir obrazdır, bir roldur. İnşallah ki, öhdəsindən üzaqlıqla çıxarıq. Bütün kollektivə uğurlar arzulayıram. İnşallah ki, ekrana bütün tamaşaçıları izləməyə dəvət edirik və kitləyərik. Ekrana dörd gözlə baxarlar, bizi gözləyərlər. Dostlar, bizim balaca dostlarımız da var, balaca qəhrəmanlarımız və qeyd edeyim ki, kiçik bir sir verəcəm. Serialımızın ilk səhnəsi Nilay ilə başlayacaq. Nilgün. Nilgün ilə başlayacaq. Nilgün, obrazın nədir, hansı rol oynayacaqsın? Mən burada bizim baş karakterimizin köməkçisi dostum olacaq və onun həyatla bağlı bir neçə problemlərinə kömək eləyən yaxın dostu olacam. Bunu da qeyd etmək istəyərdim ki, bu mən iki dəfə komedidə oynamışam, amma bu mənim ilk dəfədir belə bir serialda oynayacam və Rövşən müəllimin ilk dəfədir bir yerdə bir iş birliyimiz olur. Buna görə çox şadam və indidən hamınıza yaxşı seyirlər diliyirəm. Öncə ilə kəsi təbrik edirəm, xeyirli uğurlu olsun. Mən burada Elvin obrazını canlandırıram. Bu rolu canlandırmaqda çox qürur duyuram və mənim üçün çox xoşdur. Bir daha kəsi təbrik edirəm. Çox sağ olun, əl çalın. Bəhruz mənim sizi də xoş gördük. Xoş gördük. Ürək sözlərimiz var, ilk serial, ilk çəkiliş günü. Çox sağ olun. Artıq Bəhruzam, Bəhruzlaşmışam.
Mən də bizim Elvin obrazının atasını canlandırıram, Bəhruz. Müsbət xarakterdir. Ümid edirəm, çox möhtəşəm iş olacaq. Tamaşaçılarımızı indidən ekrana kilitləyəcək bir layihə olacağına inanıram. Bütün komandaya uğurlar arzulayıram. Bu bizim Rüfət müəllimdən növbəti işimizdir, Amiran müəllimdən növbəti işimizdir. Yasımıza da təşəkkür edirəm. Ürəyinə, qələminə sağlıq. Həqiqətən möhtəşəm iş olacağına tam əminliklə deyə bilərəm. Xeyirli uğurlu olsun deyirik. Və istəyərdim baş prodüser, bütün belə deyək də, serialın yükü həmişə prodüserlərin üzərində olur. Burada da Amiranın öhdəliyinə düşüb. Təşəkkür edirəm. Əvvəla xoş gəlmisiniz. Bütün hamını salamlayıram. Bugündən etibarən bilin, bu şəhərdə kimsə yoxdur, serialı var. Çəkimlərimiz davam edəcək. İnşallah fevral ayından izləyə biləcəksiniz. Və belə bir adət ənənə var, bilirsiniz. Film, serial başlayanda mütləq şəkildə xeyir dua verilir. Belə bir boş qabımız var. Prodüser eləməlidir, yoxsa rejissor? Bunu yox, biz rejissora həvalə eləyəcəyik. Sadəcə biləsiniz, bu boş qab sınandan sonra artıq işimiz start vermişdir, sayılır. Hamıya bir daha təşəkkürümü bildirirəm. Çox sağ olun, xeyir dualarınızı əskik eləməyin. Çox gözəl bir layihə gəlir. Çox gözəl bir layihə gəlir. İnşallah bunun hamı şahidi olacaq. Rüfət, siz nə qədər xərcə düşürsünüz? Bu çox bahalı boş qabdır. Belə keçək. Oradan olandır, ümumiyyətlə. Bu çox bahalı boş qabdır. Bunu hara vurubsundur? Bəli, uşaqlar keçin kənara. Siz alın, hələ başlamamışsınız. Bu serialımızın bütün çəkiliş qrupunu təbrik edirəm. Çox gözəl çəkiliş qrupumuz var. Qurulçu operatorumuz, ikinci rejissorumuz, qurulçu rəssam və səs rejissoru. Bütün komandaya uğurlu olsun. Rövşən müəllimə, ümumiyyətlə Xəzər televiziyasına, Xəzər ailəsinə, Qədim Qala Nəşriyyat evinə, Kac Media qrupa və bütün Xəzər TV-nin sloganı olaraq sevgi əsasdır deyib bunu qırmaq istəyirəm. Aynə gözəl, başlayaq. Bismillah. 1, 2, 3. Dostlar, bizdən bu qədər və komandaya artıq şərəf Aysel, çox minnətdarıq. Çox minnətdarıq Aysel və bütün heyətə uğurlar arzulayırıq. Üçüncü seriyadan deyəsən partlayış olacaq, çünki boşqab üstə qırıldı. Xəzər televiziyasının zaten bütün layihələri və serialları hədsiz dərəcədə baxımlıdır. Bilirsiniz ki, reytinglərdə birinci olan xəyanət serialımız var ki, artıq aylardır reytingdə birinciliyi daşıyır və bu məsuliyyəti üzərində götürən bu heyət var. Təşəkkür edirik onlara da. Eyni zamanda yeni serialımız başlayır. Bu şəhərdə heç kim yoxdur. Bu şəhərdə olanlar mütləq o seriala baxın. Və biz davam edirik. Bu kimin payıdır? Bu səndir. Bu mənimdir, dıdım dıngılı. Bu degustator payıdır. Amma bayaq dadına baxmışam. Çox ləzzətlidir, çox dadlıdır, hədsiz dərəcədə. İçində o rəndələnmiş balqabağın ləzzəti o qədər belə yiyəndə bir damcı belə xırçılıqsı saxlayıb. Nə baxırsan, ay Yaşar. Elə baxma, yedim, yedim. Gəl apar, ay Yaşar, gəl. Kamerala gəl. Belə... Buradan babını götür, get, necə anar eləyirdi, ha? Görmə, eləyə biləcəksəm. Gəl, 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 gəl. Özünə götür, apar qonaqlarımıza. Or aparmay, or aparsan o gəlməyəcək. Qonaqların qabağını apar. Və mən istəyirəm ki, Kəmalə xanıma söz verim. Kəmalə bugün bizim üçün canlı ifa hazırlayıb, maraqlı bir repertuar seçib. Deyib ki, mən istəyirəm ki, bu mahnıları bugün sizə ərmağan eləyim, hədiyə eləyim. Dinləyə bilərik. Salih xanım, onu sonda bəlkə? Sonda eləyərik. Aha, çünki indi... Yaxşı. Cahidin... İndi yeni mahnımı ifa eləyim. Musiqi Asif Kərimov. Sözləri anonimdir. Yəni, Asif müəllimə belə kağız üzərində təqdim eləmişlər. Kimindirsə çıxa bilər, yəni qanararını da ödəyərik. Necə yəni, mahnını veriblər, bilmirsiniz kimindir? Bilinmir kimindir, yəni Asif müəllimə də... Bəs Asif müəllim bilmir? Yox, ona da kimsə verib də, yəni ki, amma deyilməyib. Çünki mahnının sözlərini çox bəyəndik. Gəl ki, kimin olduğunu bilmirik. İndi hər kəs durar, deyər ki, mahnı mənimdir. Yox, onu biz onun yolunu bilirik də, onu yoxlamağın yolunda. Hə, onun yolu var, onun da texnikası var. Onun da yolu var, onun da yolu, Allah da bilməz də. İndi mən istəyirəm, bax, o mahnını ifa edeyim. Əlbəttə yiyə bilərsiniz, dadına baxın, çox dadlıdır. Anam pişirib, anam. Ay, Kamran, anam pişirib.
Buyur Kemal'e dinleyelim seni. Biz de alaziləri yeyirik biləsən. Xəbərin olsun. Biraz da mənə saxlayayım da. Necə daha yaşar? Tamam, əllərdə sağlıq. Kemal'e çok sağ ol. Əhval Ruhiyyəli güzel bir mahnıdır. Yazan da, bəstələyən də ruhuna sağlıq. Və buradan Kemal'e səsləndi ki, mütləq bu mahnını bilmirik kim təqdim edib Asif müəllimə. Asif müəllim də biz də gözləyirik. Mahnı kimindirsə gəlsin müraciət eləsin. Biz onun hədiyəsini, qanararını təqdim edək. Bəlkə elə verib ki, elə belə oxuyun elə mən də məşhur olum. Halallıq olsun. Yəni, əgər onu istəyirsə, onda adını çəkərik. Adını çəkək, ən azından o da onun bir haqqı olsun. İnşallah ki, yaxın günlərdə taparsınız yəsinin mahnının. Ay, nə olub, nəsə söz deyən adam olsun. Mən ancaq sən danışanda qulaq açıram. Yaxşıdır mı yerin, rahatdır mı yerin? Yaşar, mənim heç xəbərim yox idi. Təzəlikən bilmişəm ki, sən rasist uşağıymışsan. Həm də. Həm də. Doğrudan sən orada da olub, Piterdə dünyaya gəlmişsən. Bəli. Bilmirəm, dedim indi belə yer gəlmişkən deyim. Rusiya
yazılıb orada məndən metrikada. Bəs necə axı uşaq harda doğuldu oranın vətəndaşlığını verirlər? Verir mi? Vətəndaşlıq almamışıq. Yəni ala bilərəm, o imkanım var. Axı keçib artıq. Yox, müraciət edib almaq olar. Doğrudan. Hə, bu yaxınlarda əslində onu hə bil, bu yaxında yox, 1-2 il öncə belə bir fikrimiz yox. Moskvaya gedəndə toya dostlarımız dedi ki, Yaşar eləyə bilərsən, sənə rahat olacaq. Sadəcə sonra müharibələr falanlar filanlar, bir də bu korona falan da gəldi, ondan sonra saxladıq yəni. Niyə eləmədin bəs? Yəni o əslində açıq deyim, o bir təklif idi. Aha. Bəlkə, amma maşallah elə öz dövlətimizin. Nə olub, maşallah, öz, qurban olum Azərbaycan. Azərbaycan vətəndaşıyıq, o yanda fəxr edirəm. Bəli, və düşünürəm ki, ehtiyac yoxdur. Uşaqlar, çox sağ olun. Yağışlar. Tam bakalım. Ay, çok çok teşekkür ederim size. Sonra özümüz yiyelim. Darıkma, darıkma. Buyur. Sağ olun, çok sevindim. Var olun. Bir tane üreyler eriyor oraya. Salih Hanım. Sonra siz gör. Şimdi ne alkışlayalım yeniden. Çox təşəkkür edirəm sizə. Mən sizi həqiqətən çox sevirəm. Bilirsiniz, bunu deməkdən çəkinmirəm. Çünki insanlar hisslərini bölüşməlidir məncə. Sevgini olduğu kimi dilə gətirib demək lazımdır. Sonra gec oldu deməyəsiz deyə, vaxtında vədəsində deyin. Mən çox az müddətdir sizinlə bərabər çalışıram. Az müddət deyil əslində, biz çox şeylər qoyduq arxada bu az müddətdə. Amma buna baxmayaraq, hər birinizi ayrı-ayrılıqda çox sevirəm. Çox hörmət bəsləyirəm. Çünki hər biriniz işinin peşəkarısınız. Bu mənim komandamdan gəlib. Çox təşəkkür edirəm. Var olun. İki gündür mənim keyfim yoxdur. Biraz sıxıntılar, biraz həssaslıq, hər şey sanki üstümə gəlirdi və onlar bunu hiss eləyirdilər. Ona görə könlümü almaq istəyiblər. Çox, çox, çox təşəkkür edirəm. Bu xanım hər işdə, göstərir sən işdə. Bu xanım hər işdə, göstərir sən işdə. Belə bir hunidə, tapılmaz behişdə. Belə bir hunidə, tapılmaz behişdə. Can, var olasınız. Mesaj xoşuma gəldi. Əhvalını pozma, səbəti pozma, sonda özümüz yiyəcəyik. Bu əla idi ya. Çox təşəkkür edirəm sizə. Var olun hər biriniz. Mənim üçün doğmasınız, əzizsiniz. Biz gücümüz birlikdədir, bir yerdədir. Nə yaxşı ki siz, nə yaxşı ki sizinlə çalışıram, nə yaxşı ki siz mənimləsiniz. Var olun. Hər biriniz ayrı-ayrılıqda, yenə də deyirəm, işinin peşəkarısınız. Ona görə fəxr edirəm sizinlə. Var olun. Biz davam edək. Mənim bir növbəti qonağım var. Bu qonağım çox özəldir. Çox dəyərlidir, çox əzizdir. Gəlin onu alqışlarla qarşılayaq. Çünki Amil Verdiyev gəlir bizə, xoş gəlir. Ay, hoş Amin, gördük. Hoş geldin. Hoş gördüm Salih Hanım. Allah sizi var eləsin. Amin, təşəkkür eləyirəm. Məni bu yeni incə səhərinizdə, incə verilişinizdə dəvət elədiyinizə görə təşəkkür eləyirəm çox sizə. Təşəkkür amma məni edin. Çox intizarlı saxladınız. İnan ki, telefonlarım dağılır. Bəs nə vaxt görəcəyik səni? Demisən hamıya ki, gedirəm. Hamıya ki, demişəm. Əlbəttə ki, ona aləmə görə. Yayıb. Bayaqda mənə deyirsən, dinc otur. Mən dinc otura bilmirəm axı. Yaxşı deyirik, deyir, xalam bildi, aləm bildi, Amil bildi, aləm bildi. Bəli, bəli, dəmsiyə də. Necəsən, keyfin, halın necədir? Sağ olun, Misalə xanım, var olasınız. Evdə, ailədə nə var, rey? Yaxşılıqdır, hər şey gözəldir, dəyərli qonaqlarımızı da salamlayıram, Allah sizləri var eləsin.
Mən yaxşıdır, bir oğlum var, Allah sizləri var eləsin. Onu da salamlayıram buradan, Hüseyin. Bayağından darıxır, ata nə vaxt görəcəm səni. Can, Allah sağ ol. Öpürəm Hüseyin, səni bağrıma basın. Neçə yaşı var, ay Amir? 11 yaşı var, 5-də oxuyur. Ay maşallah, o qədər oldu yəni, sən ailə quralı. Ha, gözümüzün önündə nasıl olmuşdu. Ay, bilirəm ona görə Allah qorusun balanı. Allah sənə can sağlığı versin. Sağ Amil. Bugün bizə qonaq gəlib. Amilin amma sürprizi var və mesajı var. Amil bilirsiniz ki, çox gözəl istedadı var, bacarığı var. Aktyor kimi bizim dostlarımız filmlərində, seriallarda hər zaman Amili filmlərdə də çəkiblər. Aktyor kimi onun istedadına yararlanıb. Biz bərabər bir filmə də çəkilmişik. Çəkilmişik, Xoxanlar filmində. Şəkidə Xoxanlar filmində. Arılar bizi vız, o baca, bu baca, bu var. Hə, başımıza oyunlar gəlmiş. Yəni, o maceralarımız var. Setdə olan maceralar hər zaman yadda qalan olur, maraqlı olur. Amil həm də çox gözəl meyxana demə qabiliyyəti var. Bugün qonaqlarımıza meyxana demək üçün qonaq gəlib, amma o biri tərəfə hələ açıqlamayaq. Meyxana ilə başlayaq. Razısam, Amil. Bir meyxana üçün bir ritm verək Amilə. İncə səhərə mənə özəl meyxana hazırlayıb. Həmşə qonaqlarına diqqət eyləyib, o özü Amindən səmimiyyət eyləyib. Bizi Vüsalə xanım dəvət eyləyib, incədən incədir səhərimiz bizim. Yəni var hər işdə hünərimiz bizim, incədən incədir səhərimiz bizim, incədən incədir səhərimiz bizim. Güzel meyilli olsun, boy görün verliş aylı illi olsun. Sen teze verlişin xeyirli olsun, sene de çok büyüdü değerimiz bizim. İnceden incedir seherimiz bizim, inceden incedir seherimiz bizim. Tanıttırıp vətənim Azərbaycanı, sən də bu yerlər yaxından tanı. Xalqımızın qoy var olsun idmanı, idmanda da vardı hünərimiz bizim. İncədən incədir səhərimiz bizim, deməli var hər işdə hünərimiz bizim, deməli var hər işdə hünərimiz bizim. Vüsalə xanım hər yerdə atsanım var, yaşar mənim fitri istedadım var. Namiq məna kimi ustadım var, sözümüzdə böyüydü kəsərimiz bizim, sözümüzdə böyüydü kəsərimiz bizim. Var demək hər işdə hünərimiz bizim, var demək hər işdə hünərimiz bizim. Mən elə bunu söyleyeyim bu məqamda, varam sənə örməkdə etiramda. Səhər açılır düz 11 tamamda, yenə də dalğalanır Xəzərimiz bizim, yenə də dalğalanır Xəzərimiz bizim. İncədən incədir səhərimiz bizim, düşübdü hər yanı xəbərimiz bizim. Sizə dua edirəm haqqı təladan, sizə dua edirəm haqqı təladan. Xoşluq gələr bu cür xeyir duadan, mənim arzum budur Allah taladan. Gəlməsin yaxına nəzərimiz bizim, gəlməsin yaxına nəzərimiz bizim. İncədən incədir səhərimiz bizim. Olsun. Maşallah. Özün dediyi kimi doğrudan da Allah Taala fitri istedad verib Alimə. Allah can sağlığı versin ay Alim. Allah hər zaman uca etsin səni. Göz deyəsən kamera yollayır ki görsün panoram idi yoxsa canlı idi. Ona görə mikrofona baxırdı ikən. Gəlməsin yaxına nəzərimiz bizim. Axırıncı oydu. Yox, mən sizin futbol işinizə qarışa bilərəm, qardaş, bizim işimizə qarışmayın. İndiyə bir bahsə yaradır sizi. Amma sizə bir söz deyim, ha. İndi istəmir, gizlir, təvazökarlıqdan uzaq durur, amma kameranın çox gözəl meyxana demək qabiliyyəti var. Bəli, bəli. Bir dənə, bir kuplet. Evdə döyüblər mənə.
Bilmirəm kimsə döyüb verişə gəlməmiş. Mən o adamla tanış eləyərsən. Və biz davam edirik. Sevda xanımın çox ləzzətli banan pirojaları artıq hazırlandı. Ay Sevda, necə gözəl görünür. İçi nədə onun Sevda? Kəsmik. Dadına baxa bilərsiniz, yəni rahat yeyə bilərsiniz. Mütləq fikirləşirəm inşallah. İnşallah yaxın çox gözəldir. Bir kəsin baxaq görək içi necə çıxıb. Bir baxaq da dadına göstərməliyik yaxşı. Qoy tamaşaçımız da görsün. Gəl bundan bir baxaq. Aa, içi nə qədər qəşəng görünür. Baxın belə yaxından göstərək, içi kəsmikli. Çox çox ləzzətlidir. Yaşar, səndən mahnı alacağıq. Sən mahnını ifa elə. Mən bunun bir dadına baxım. Sən ye onu. Amma Amma mən bir sözüm var. Yaşarın yeni bir mahnısı var. Onun klipi hazırlanır. Tezliklə anonsunu vermək istəyirəm ki, qoyacaqsa anonsunu təqdim edəyim. Verək. Və bu yaxınlarda təqdim edəcəyi çox gözəl bir klip var ki, onun İnşallah üzərində İnşallah 2 günə, bəli, artıq son tamamlanmışları görüldü. Dünən gecə montajı falanı bitirdik. Anons götürdük. Hələ öz səhifəmdə də paylaşmamışam. Artıq onda birinci elə ekskluziv olaraq biz təqdim edirik. Ondan sonra isə Yaşarın ifası ilə qayıdacaq studiyamıza. Klip izləyin. Sevən mi var sənin qədər, mənim qədər? Gölge kimi el ele gel öter bir gökini en güzelim sen özelim göz bebeğim sen yüreğim gel özünü aparma özge kimi en güzelim sen özelim göz bebeğim senin yüreğim tek sana var beni Geze geze düştü. Geze
beze beze yine danışıram. Baha baha baktım yine izine, aha aha aktı yaşlar gözümde. Özüm özüme değilim, üzülme danışıram. Yana yana alof söndü gözümde, geze geze düştü dünya gözümde. Beze beze yine kaldım özümle danışıram. Baha baha baktım yine izine, aha aha aktı yaşlar gözünde. Özüm özüme değilim, üzülme alışıram. Çok teşekkür ederim Yaşar. Ben teşekkür ederim. Yaşar'ın Mezzim tərzi bəllidir. Bu mahnılar, bu ifalar Yaşar üçün hazırlanır sanki. Bunlar mənliydi. Bəli, mənliydi belə mahnılar. Uğurlar arzuluyor yeni ederim işində, yeni klipində də. Bu arada Sevda dadına baxdım. Çox ləzzətlidir. Çox dedi ki, pambıq kimi yumuşaq olacaq. Mən çox sevirəm. Uşaqlar daha çox bəyənir yəni bu banan pirojnasını. Məktəbə gedəndə aparırlar. Evdə səhər oyananda tez məktəbə yola salanda hazırlaya bilərsiniz ki, rahat yeyib geçsinler. Çox ləzzətlidir Sevdanın resepti. Xoşuna gəldi mi Kemal? Deyirəm ki, hər kəs bişirə bilir də xanımlar, amma hər xanımın əl duzu başqadır da. Maşallah Sevda xanımın əlinin duzuna çox teşekkür ederim. Məni çox sevindim. Kişilərin aşpazları hərdəni bəylərdə daha çox, çünki bəy aşpazlar daha peşəkar olurlar, daha yaxşı yeməklər hazırlaya bilirlər. Amma mən razılaşmıram. Amma qadınlarda məncə də qadınlar qanları daha çox yaraşır, daha amma həqiqətən də kişilərdə daha yaxşı olur. Aşpazlarımız var axı, bəylər mükəmməl yeməklər. Hə, o da var. Şeyi sən niyə? Onlar yaxşı yeyən olurlar, dadı bilirlər. Ağızlarını dadın bildiklərinə görə də yaxşı hazırlaya bilirlər. Və biz davam edirik. Mən istəyirəm ki, biz yenə Amilə söz verək, çünki Amilin iddiası var. Duelə çağırır bir adamı. Kimi özü desin? Ay Amil, buyur, söz səndən. Sizin... Hamısı sizin işlərinizdir, amma yani nəyizə də? Hə, deyir nəyizə də? Baxma, indi deyərsən ki, mən deyiləmirəm, başqaları kimi. İndi mənim dediyim meyxanada olur səhv tuturlar da, indi mən də gərək yoxlayım görüm Kamran bəyin. Əvvəlki performansı qalıb, qapımız orada, topumuz da orada. Top vurmaq istəyirsən. Bəli, qolum vurmaq istəyirsən. Göstərmək istəyir, görsün Kemal bax. O vaxtı mən qapda bir sənətə durmuşam. O qədər gömbul uşaq idim ki, qaça bilmir. Qapını tuturdum. Gedib durursun. Hə, indi Amilin qapısı gəlsin. Yerləşdirək biz. Amil deyir ki, mənim qapım da var, topum da var. Kamran bağlı nəzarət eləsin, mən onu duelə çağırıram. Görün. Başqa yerə qoydu. Yenə bada sizi verdilər, ay balar. Gəl, Amil, gəl görüm. Gəttin, Amil, gəttin, vaxt çıxır. Sənin razmerində düzəldiblər qapını. Yox, ey, yox, mən razmerim deyil o, mən... Topu da, qapısı da özünə uyğundur. Yox, mənə uyğun ola bilməz. Böyük yerdə oynaya bilirsən. Böyük tərəflərimi hələ görməz. İddialıdır ya, maşallah, Amil, görsün. Mən neyinə mənim? Boş qapıya vuracam topu mən. Boş qapıya vuracaqsan? Deyirəm, boş qapıya vuracam topu. Qapısı olmalıdır orada. Hə, indi sən Kamranı dəvət edirəm. Mən durmalıyam. Dəvət edirəm sizi, yəni. Sağ ol, kəm. Soyunur Kamran pencəyin zadın. Ey mənə, gəl. Bu mikrofonum çıxdı burdan nəsə. Ey, biliyor, narahatımı görünmür. Burada durmalıyam. Amil öyə edəcək. Biraz dala çək. O boyda qalbı, bu boyda adamları. Biraz dala çək. Dala çəkirlər. Yəni görmü bu nətədir? O elə belə top deyil. Məncə qapıya getirdim. Göstər bir də əmilərə hünərimi göstər bir dənə. Biri də var hələ, biri də var. Bir dənə deyilə, yaxşı. Əmilərə hünərimi göstər bir dənə. Hər bir, sənin işlərindir hamısı. Hə? Sağ ol. Bir dənə də bur, bıraxacam bu səfər. Qol elə, qol elə Amil üçün. Əməlli başlı qapısıdır ya. İndi bir dəqiqə texnologiya inkişaf edib, pultu basırlar, şılanban qalxır belə. Qapısıya ehtiyac yoxdur. Yaxşı, Vüsalə xanım. Hə, bu. Ayca, bir də mənim şərəfim mənim. Burda olsun, mən tərpənmirəm yerimdən. Üstümə nöşmürsən, bu boydana qapı var.
Bilə-bilə qapıcı balaca gətirib də. O Pərvinin işləridir də. Qapı böyük ola ki, böyük işlər. Problemdir. Qapı burada böyük olmalıydı ki. Olursa. Bir də bu, sən alla bir də bu. Ya bir dənə bu sıra. Bir dənə də. Mən birinci də nə vurdum oldu. Ondan sonra işlər. Gəl bura görüm. Top verir. Çox diqqət. Ürəklə bu. Ha ora burada. Kamran olmadı ki Kamran. Bir de vurdu, yaşa bir de vurdu. Vur, vur, vur. Vur sen canım, vur. Son, son, son. Ha, beni vurma. Bir tane daha, bir tane daha. Topla doyur hemen ye. Bir tane top diye size az sonra bu gösterir. Ben evvelde fikir yayındım az lazımdı. Gel sen dur ben vurum. Kardeşim. Sen el oynuyorsan, problem sende dur, problem kapımızdadır. Ben, ben, ay sağ ol. Bilirsiniz necə, ben her zaman deyirəm ki, o... Bir de Amir, kapıcımız maşallah çok büyüktü. Ben son deyirəm de, kapı balacaqdır, kapıcımız da maşallah büyüdü. Şu an neyin nesi? Ay, çok teşekkür ederim. Mənim qabağıma tez-tez çıxır, elə suallar verirlər. Özellikle hanımlar çok verir. İşte məclisdə oluruq ya haradasa bir tədbirdə zaten belə. Gece olub ki top sifətmə deyib. Ancaq topla mənə döyür. Qafı qalıb mənə vurur. Bu da real. Kamran da değerli dostumuz. Allah can sağlığı versin. Amin çok teşekkür ederim. Sayende güzel bir show izledik ve teşekkür etmək istəyirəm. Hal hazır görsən, hamı yığılıb ki, baxsınlar. Bizim proqramımız hər gün belə keçir, ay yaşa. Başımı qaldıram, belə bilirəm ki, bir 50-100 nəfərlik hansısa bir burada mədəniyyət evində konsert verirəm. Özümü elə hiss eləyirəm. Və mən istəyirəm ki, hal hazırda Sevda xanımdan mahnı alaq. Çünki Sevdanın repertuarında sevilən mahnıları var, yeni mahnıları var, yeni işləri var. Sevda, bu hansı mahnı olacaq? Bilmirəm, sıralama necə gedir? Hansıdır? İstəyirsən mi haqqında danışmaq? Danışa bilərəm. Şeytan deyir ki, neyinə? Qulaq asın. Qulaq asaq görək o şeytan nə deyir. Buyur əzim. Çox istədim, mən yox edim qəlbimdəki bu duyğunu. Qıskanıram hər görənə, o bilmədən sevdim onu. Hər sözünü, söhbətini dinləyirəm mən gün boyu. Bir bəladır düşdüm odan, o bilmədən sevdim onu. Bir bəladır düşdüm odan, o bilmədən sevdim onu.
başına bu hisleri söyle ona. Gizlediğin duyguları koy öğrenip bilsin o da. Şeytan değil, çık karşına bu hisleri söyle ona. Gizlediğin duyguları koy öğrenip bilsin o da. Maşallah. Sevda neynəsə ruhunda arabesk var ya. Var var. Onun ürəyində o var. Ona görə də bizim musiqiçilərimiz də görürsən. Bax, ofsunladın musiqiçilərin də ürəyini. Onlar da belə davam etdilər. Təşəkkür edirik bu möhtəşəm abhava üçün. Hə, biz davam eləyək. Və mən istəyirəm ki, zamanımız az qaldığı üçün müraciət edim bizim Kəmalə'yə. Kəmalə çünki demişdi ki, proqramımızın sonunda sizin üçün hazırlanmışam özəl nəğmələrdən, mahnılardan popüler etmişsən deyəsən Kəmalə. Yox, popüler deyil. Sadəcə olaraq məni o biri verilişlərin birində görmüşdü sizdə redaktorunuz və dedi ki, o improvizasiyaya oxşar bir şeyliyə bir sənət göstərərsən, dedim baş üstə. Nə gözəl. İndi bizə sənət göstərəcək Kəmalə. Canlı ifasıyla proqramımızı tamamlayacaq, amma ümumilikdə mən sağollaşım qonaqlarımızla. Kəmran Bey, təşəkkür edirik. Minnətdarı, xoş oldu sizi görmək, dinləmək, izləmək. Canlar, sağ olaşırım. Sevdaya təşəkkür etmək. Sağ olaşım dedim də, nə olub uşaqlar? Hara qaçırsın? Sevda xama təşəkkür etmək istəyirəm. Oxudu, oynadı, bişirdi, düşürdü. Bütünlük öz məharətini göstərdi, maşallahlar. Alim, çox sağ ol, təşəkkür edirəm. Amil. Təşəkkür edirəm. Çaşdım, görürsün, Amil dedi. Alim dedi. Amil, var ol, Allah səni qorusun, ailəni qorusun, əzizim. Sağ ol, çox sağ ol, hər zaman gözümüzdə yerim var. Tez tez qonaq gəl, Yaşar da ki, canımız da gələn səfər belə olunca işləmiş yox. Sağ ol, var olasınız. Sizin verilişiniz hər dəqiqəsi gözəldir. Da, o nə idi? İndi o vaxt idi sənin vaxtın. Anons idi da. Sənin vaxtın o vaxt idi, Alim. Bilmirəm sənə nə vaxt deyiblər, amma onda olmalı idi. Biz davam edirik. Kəmalə, buyur əzizim, sənlə proqramımızı tamamlayırıq. Sevgi ilə qalın. Özün kimi vüqarlıdır bu canaları, üstünə bir yaraşıqdır və şubaları. Bizimlə bir başlamışdır gözəl çanları, yurdum yuvam məskənim sən Azərbaycanım. Anam doğma vətənim sən Azərbaycanım, yurdum yuvam məskənim sən Azərbaycanım. Anam doğma vətənim sən Azərbaycanım. El bilir ki tükənməyən sərvətim vardır, sinəm üstü ağ pambıqlı gen tarlalardır. Buruqların göy Xəzərdə qatar qatardır, yurdum yuvam məskənim sən Azərbaycanım. Anam doğma vətənim sən Azərbaycanım, yurdum yuvam məskənim sən Azərbaycanım. Anam doğma vətənim sən Azərbaycanım. Baba baba dira baba dira baba dira baba dira baba.
gel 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 maralım.